Hörmətli tamaşaçılar, ümid edirəm ki, siz bizi bu meydanda tək qoymamısınız. Deməli, İlqar bəy, bu kadrları mən təkrar tamaşaçılarımıza təqdim elədim ki, bizi izləyən xeyli tamaşaçı var və onların çoxu söhbəti nədən getdiyini bilmirlər. Siz məni iddiam edirsiniz ki, mən bu adamı özdə mənim dediyimi bütün Azərbaycan müəllimlərinə siz şamil edirsiniz və bununla da hesab edirəm ki, müəllimlərimizə bu qarşı haqsızlıq edirsiniz siz. Bir bir peşəsi müəllim olan, peşəsi həkim olan, nə bilim, və YAP-ın üzvü olan, ADP-nin üzvü olan bir adamın cinayət eləməsi demək deyil ki, onlar ya müəllimlər, həkimlər, YAP-çılar, ya ADP-çilər hamısı cinayətkardır və biz o cinayət eləyənə söz deməməliyik. Qətiyyən. Amma o ki qaldı, indi siz gözəl bir söz dediniz ki, mənim mənliyim yol verməz ki, mən həyat yoldaşıma imkan verəm, getsin bu alçaq prosesdə iştirak eləsin. Mən də dedim ki, çox sağ olun, siz bununla demək istəyirsiniz ki, o hərəkət edən qadınların, ərlərinin, qardaşlarının, nə bilim, nəslərində olan bütün kişilərin mənliyi yoxdur. Mən sizlə tamamilə şəriyəm. Yox, siz, yox. Buyurun, onu necə izah edirsiniz ki, siz icazə verməzsiniz yoldaşınız, amma o birisilər olur. Buyurun. Buyurun. Siz bilirsiniz, mən sizə bir söz deyim. Buyurun. Bu cəmiyyət çox müxtəlif spektrlidir. Cəmiyyət çox, insanlar çox müxtəlifdir. İnsanların təbiəti müxtəlifdir. Hamıdan qəhrəman çıxmır. Hamıdan Qurban Məmmədov çıxmır. Hər vəkildən Qurban Məmməd, o dəfə dedim ki, Qurban bəy, çox da yaxşı vəkilsiniz. Bir dəfə bizlə lap Bakıda siz başlayanda. Çox yaxşı da vəkilsiniz. Cəmaata da çox da xeyir verir. Doğrudan da o danışıqlar, o ailə hüququ, mülkiyyət hüququ, bilərlər hamısı çox da doğrudan da maariflənmək üçün çox da... Qoymadılar da vəkilliyim eləyim, qardaş, neyə eləyim? Elə dedim ki, bunu sahəni davam eləyin, bu sahədə çıxış eləyin. Vəkilli, o çıxışlar özləri çox, bizim elə böyük bir problemimiz, hüquqlarımızı bilməməyimizdir. Siz gördüm, yox, bu adam sığışmır. Yəni, bu adamın spektri böyükdür. Bunun ürəyimi, təbiətimi, düşüncəsimi, bu sığmadı bu işə. Və bu getdi, çıxdı yenə siyasətə. Çünki o elə ailə hüququndan danışırdı. Mülkünə gördüm, üzü getdi o tərəfə. Getdi siyasətə, Azərbaycanın taliyi, ümumi. Yəni bu Qurban Məmmədovun da olan o, nə də deyirlər, o vakumdur. Hansısa da bir daxili imkanlardır ki, bunu istəyir. Amma hər vəkil də belə deyil. Amma o birisi vəkillər də o demək deyil ki, o durub hakimiyyətə qarşı çıxmırsa, seçki saxtakarlığına qarşı çıxmırsa, o vəkillərin mənliyi yoxdur. O da öz sahəsi üzrə, insan hüquqları üzrə. Ona görə bu insanları biz kateqorik olaraq bölə bilmərik. Ya sən beləsən, ya sən beləsən. Onların da mənliyi var. Onlar da sadəcə olaraq, bilirsiniz necədir? Hamıdan qəhrəman çıxmır bir ölkədə. Qəhrəman Mübariz İbrahimov bir nəfər olur, üç nəfər olur, beş nəfər olur. Aparır, canını verir. Amma o demək deyil ki, bütün cəbhə üzrə, o arxa cəbhədə olanlar var. Yəni, bu insanların, bunları biz qaralamaq, lənətləmək, ondan sonra bu insanları biz çıxdaş eləmək, təhqir eləmək, bunları Azərbaycan cəmiyyəti, bətinin içərisində pis günə salmaq, mən bunun tərəfdarı deyiləm. Bununla biz... İlqar bəy, onu da icazə verin. Bir dəqiqə, bir icazə verin. Qəhrəman eləyə bilmərik, Qurban bəy. İlqar bəy, icazə verin, mən sizə bir şey deyim. Biz istiqamət deyil, bax, incimeyin. Bir dəqiqə, yox, bir dəqiqə, biz danışırıq, siz öz mövqeyi deyirsiniz, mən öz mövqeyimi deyirəm, qiyməti xalq verəcək. İlqar bəy, bilirsiniz də, siz hüquqşünas kimi əsasız humanizm cinayətkarlığın genişlənməsində şərait yaradır. Əsasız humanizm, humanizm deyil. Cəmiyyətə hörmətsizlikdir, əksinə. Ən böyük qəbahətdir. Qanun deyir ki, qanun pozan cəzalandırılmalıdır. Bitti. Qanun pozan, burada mən yadıma bir hadisə düşdü. Həzrəti Ömər haqqında belə bir rəvayə söylüyürlər. Təbii ki, bunu yazan İslam alimləri görünür, olub deyə yazırlar. Bir gün bir nəfər sahibkar gəlir Həzrət Ömər əleyhissalama şəhət eləyir. Deyir ki, bəs iki nəfər işçi mənim
zavodumdan, nə bilim, iş yerimdən mal oğurlayıb. Əzəm vətənlə diqqətlə qulaq alsın və bunu paylaşın. Burada çox böyük hikmət var. Həzrət Ömər çağırır, divanı qurur, deyir ki, niyə oğurluq eləmişsiniz? Bilirsiniz ki, oğurluq adam əli kəsdirir, ağır cəza verirlər. Deyir ki, ya Ömər, şəhətlər deyir, o haqqında şəhət olunanlar deyir. Deyir ki, bizim əmək haqqımızı müdürümüz 5-6 adı vermir. Uşaqlarımız ölür acından. Biz məcbur qalıb oğurluq eləmişik. Ailəmizi saxlamaq üçün. Deyir, neçə uşağımı? Biri deyir ki, uşaq, biri deyir ki, uşaq. Deyir, ax, sən uğurladığın, sən uşaq ailəvin ehtiyacından çoxdur. Deyir, artığını başqa fəhlə yoldaşlarımıza paylamışıq. Çünki onların da uşaq acdır. Həzrət Ömər baxır, fikrə gedir, çağırır sahibkarı, deyir, ey, buna düz mü deyir, bu adamların əmək haqqını niyə vermirsən sən? Deyir, düz deyir, verməmişəm, 5-6 adı verə bilmirəm. Və belə bir hökmü çıxardır. İlqar bəy, siz, mən bilirəm ki, İslamı da gözəl bilirsiniz, özü də əleyhinə yazsaz da, amma bilirsiniz ki, yazırsınız. Belə bir hökm çıxardır. Deyir, Quran-ı Kərimdə Allah-u Teala müəyyən şeyləri haram buyurur. Məsələn, donuz əti yemək olmaz, laxta qanı yemək olmaz və s. Uğurluq haramdır və s. haramdır. Amma deyir, ehtiyacınız olan qədər yeyə bilərsiniz. Fikir verin, əzəm ədənlər. Həzrət Ömər Qurana istinad edərək deyir, bəli, bunlar uğurluq ediblər, amma subut olunubdur ki, bunlar ehtiyacları qədər uğurluyublar. Uğurladıqların artığını da başqa fəhlələrə veriblər ki, onların ailəsi acdır. Ona görə də onları oradan cəzadan azad edir. Onlara tapışır ki, bir də belə şey eləməyin. Sahibkara deyir ki, get, bir də eşitsəm ki, işçinin pulun əmək haqqını verməmişsən, səni ağır cəzalandıracaq. Birisi nətərdi, İlqar bəy, əgər hökmdar bir cinayət törədənin cəzasını vaxtında verməyəcəksə, humanizm göstərəcəksə, Əbu Fəz Elçibəy kimi, vaxtında Surət Hüseynovu, hətta Rəhim Qazevin özünün haqqında həbs qərarı ola o vaxtı, bunu mən şəxsən bilirəm ha, Daxili İşlər Naziri, ova baş prokuror, deməli, Daxili İşlər Naziri müraciət edib baş prokuror Ehtiyacının ova, ki, Rəhim Qazi Bakıdadır, götürə bilərik. Xdiyaşinov deyir ki, mənə yox, de prezidentə, yönəldir, hep başbıraq ordu. Adamın cəsarəti yoxdur qərar verə. Deyir, de prezidentə. Hörmətli, bilirsiniz, Allah verdi məllim, zəng eləyir Abdullayev, o vaxtı Daxili Naziri. Zəng eləyir Əbvəz Elçi bəyə. Əbvəz bəy nə desə yaxşıdır. Deyir, yox, Rəhim Qazi yaxşı olandı, onun iki qızı var, çörək kəsmişik. Lazım deyir, gördüm, bəlkə düzəldi. İndi bunların gözündə Rəhim Qaziyev əyri olub da, Həbfəz Elçibə inandırıblar ki, o vaxtı. Sənimə bu Rəhim Qaziyev düşməndir bunlara. Halbuki bu araşdırmalar tamam tərsini göstərdi ki, belə bir şey yoxdur. Aranı vurublar kimlərsə, qəsindən qızışdırıblar. Nəysə, əsas məsələ bu deyil. Həbfəz Elçibə humanizm göstərərək Rəhim Qaziyev həbs elətdirmir. Nəticədə Rəhim Qaziyevin özü də, nəsli də, mən də, mənim nəslində əzaba düşdük, əziyyət çəkdik. Bəlkə də Rəhim Qaziyev tutulsaydı vaxtında, bəlkə də surə sürüb vaxtı tutulsaydı, tədbir görülsəydi, belə olmayacaqdı. Hədsiz humanizm böyük fəlakət gətirir insanlığa. Ona görə də bizim İslam dinində sizin və bir çoxlarının bəyənmədiyi müəyyən prinsiplər ki var. Onlar ilk növbədə qəddarlıq kimi görsənir. Amma milyonları xilas eləmək üçün mütləq cəmiyyətə əxlaqlı yayan adam cəzalandırılmalıdır. Yoxsa daha böyük insan kütləsi məhv olacaq. İndi, hörmətli İlqar bəy, burada da nəsə baş verdi, mən sizin o mesajınızı itirdim, efirdən getdi. Orada siz bir dəqiqə, deməli, mənə qarşı çox ciddi ittihamlarınız var. Mən istəyirəm, onları sadəcə olaraq mən başa düşəm özüm üçün ki, bundan sonra təkrar səhvə yol verməyəm. Amma bir adam seçkini saxtalaşdırırsa, xalqın səsini, iradəsini satırsa, o qadındır, müəllimədir deyə biz onun haqqında kobud ifadə işlətməyəkmi? Bəs axı, mənim də balalarım var, mənim də maraqlarım var, axı, bu məni satır. 5 milyon insan həmin o seçki saxtakarlığın nəticəsində vətəndən didərkindir. Qarabay, siz də bu dəqiqə əzab çəkirsiniz.
Siz bugün Azərbaycan cəmiyyətinə layiq olduğunuz yerdə deyilsiniz. Nə özünüz, nə yoldaşınız, nə savadınıza, nə qabiliyyətinizə uyğun deyilmi? Səhv deyirsə, deyin, səhv deyirsə, Qurban Məmmədov. Və sizin kimi 100 minlərlə Azərbaycanlı mütəxəssis və mənim qardaşım, kimlərin hesabına? Həmin o dırnaqarası müəllimələrin, fahişə və əxlaqsızların hesabına. Bunun başqa adı yoxdur. Mən xahiş edirəm, bunu başa salın bizə cəmiyyətə ki, bu tip adamların fəaliyyəti nəticəsində 10 milyonluq xalq əzab çəkirsə, dövlət təhlükəyə düşürsə, bizim o adamlara münasibətimiz sizcə, siz deyən kim olmalıdır? Qurban bəy, biz sizdən ikimiz də hüquqşünasıq, həm də ikimiz də ictimaiyyətçiyik. Elə belə hüquqşünası deyilik. Siyasiyyəti bilirik, ölkəni bilirik, xaricini, daxilini, sistemini müzakirə edirik. Biz gəlin bu işə, bu məsələyə biraz geniş yanaşaq. Yanaşaq. Məsələ nə yerdədir? Bax, mən bunun bu tərəfini götürürəm. Heç də nə hörmətli izləyicilər düşünməsin ki, İlqar Altay güya seçki saxtakarlığının tərəfindədir. Yaxud da ki, o müəllim, o seçkini mexanizmlərin tərəfindədir. Müəllimdir, seçki məntəqəsidir. Qətiyyən elə deyil. Sadəcə olaraq bizim Qurban bəylə yanaşmamız fərqlidir burada. Bu da olmalıdır, həyatdır. Mən sizə bayaq dedim axı, insanlar cürbəcürdür. Birinin xasiyyəti budur, birinin təbiəti budur, bunun siyasiyyəti budur, bunun beyni bu cür düşünür, bu cür fikirləşir. Amma əslində qalanda siz özünüz Qurban bəy insafən, özünüz bilirsiniz ki, bu növbədən kənar seçkilərdə müxalifətdir, yahubisilər kənarda hələ müşahidə eləyəndə İlqar Altay bu növbədən kənar seçkinin qanunsuzluğunu, təyinatının qanunsuzluğuna. Onun axırı nə oldu məhkəmədə? Oradan yadıma yaxşı saldınız. Məhkəmənin axırı nə oldu? Deyəcəm sizə bir dəqiqə. Yəni söhbət deyəcəm. Deməli, bunun siz deyirsiniz saxtakar. Saxtakarlıqla son nəticədir. Ara getdiniz. Hə, buradasınız. Mən deməli, su içirdim. Deməli, bunun təyinatının qanunsuzluğu, bunun prezident tərəfindən təyin olunmasının qanunsuzluqlarını konstitusiyada, seçki məcəlləsində, ümumi prezidentin qərarında, MSK-nın da təcili onu təsdiq etməsində nüansları açdım, göstərdim bütün analizlə. Bildim, nə oldu? Axırı nə oldu? Məhkəməyə verdim bunu. Siz özünüz də, mən də o siz bəyənmədiyiniz, o narahat olduğunuz statusumda sizə də təşəkkür yazmışam o barədə. Bəli, bilirəm. Gərək biz obyektiv olaq. Biz gərək hər şeyi yerli yerində deyək. Mən də təşəkkür edirəm. İlk onu da yayan, cürət eləyib yayan. Yayan. Azərbaycan üzrə ilk Qurban Məmmədov oldu. Onda mən haradaydım İlqar bəy? Mən bunu etiraf edirəm. Etiraf çox. Onda mən haradaydım İlqar bəy? Onu yayanda. Onu yayanda Bakıda. İndi xahiş edirəm bir daha stop növbəti sualımı verəcəyəm. Çünki özünüz gəlib çıxmışsınız o mərəndə. Növbəti bir şey yazmışsınız. Yazmışsınız ki, fərqindəsinizmi? Bir neçə ay öncə Bakıda ikən hakimiyyətə qarşı yumuşaq video çıxışı və indiki sərt çıxışlarınızın. Siz Milli Azadlıq Hərəkatında iştirak etmiş, 3 dəfə tutulmuş hüquqşünas kişi Bakıda bu sərtliyi edə bilmirdisə, həyatında belə ziddiyyətlərə düşüb çıxmamış müəllimə qadın öz rəhbərliyinə qarşı bu sərt etirazı necə etsin? Bunu siz yazıbsınız. Bax, hər sən vətənilər. Öz də işdir də, İlqar bəy dedi ki, öz etiraf elədi, amma bax, bu kinin böyüklüyü bundadır. Mən buna görə İlqar bəyə hörmətim var. Öz etiraf elədi ki, onun yazdığı doğrudan da o materialı Azərbaycanda çox da oxumaqdan qorxurdular. Nəyə yaymaq, oxumaqdan qorxurdular. Mən onu yaydım, təbliğ elədim, durdum üstündə ki, bəli, İlqar bəy düzdür. Amma İlqar bəy, sizin yadınıza mən istəyirəm, mən Bakıda olarkən iki faks alacaqım, çox yox. Biri Aynur İmran qızı ilə Aslan İsmailoğlu mənim müsahibəmdir. Efirdə var. 2013-cü il, səhv eləmirəm sizə, 2012-2013-cü illərdir. Orada hörmətli Aynur xanım, burada da salam verirəm, indi o da yazıq, didər günüşü ölkədən İstanbuldadır. O bizim bazımızdır. Çox istəyirik biz Aynur xanımı. Aynur xanım sual verirdi. Aslan İsmailov başladı həmişə olduğu kimi sağdan soldan o nazir, bu nazir, o korrupsiya, bu rüşvət danışdı. Axırda orada efirdə baxırım, mən onu saxlayıram ki, Aslan bəy, dur bir dəqiqə.
bütün bu hadiselerin təşkilatçısı İlham Əliyevdir. Onun həyat yoldaşıdır. Və orada əslən vətənilər, İlqar bəyən deyirək yumuşaq, ən yumuşaq dediğimizin de olub. Demişəm ki, bir ölkədə korrupsiya və rüşvət baş alıb gedirsə, bunun iki səbəbi var. Bir, ya ölkə başçısı bu cinayətin təşkilatçısı və iştirakçısıdır, həbs olunmalıdır. İki, qabiliyyətsizdir. Cahil və nadandır, bacarmır. Öhdəsindən gəlmir və ona tapşırılan vəzifənin istifa verməlidir. Üçüncü bir yol yoxdur. Bunu mən demişəm İlqar bəy. Aslan İsmailoğlu'nun Aynur xanımın verilişində. Bu bir. İkincisi, bugün mənim haqqımda biədəb ağzına gələn söyüşlər söyən, ağzına gələn təhqirlər, ifadələr işlədən nə doğulan adı cəhbədə? Adılov, Natıq. Natıq Adılov adlı bir oğlan var. Qardaşı da həbsdədir. Mən onun və özünün, ailəsinin, nəsil nəcəbətinin haqqı uğrunda mübarizə aparım. O da rəhbərlərin tapşırıqları mənim haqqımda ağzına gələni nəsə yayıb yazır. Allah canına sağ eləsin. O məndən müsahibə alır. İlqar bəy 2013-cü il idi. O da efirdə var. Orada da deyirəm ki, əgər bu hadisələr davam edəcəksə, İlham Əliyev sənin axırın Qəddafinin, ailəvun da axırı Qəddafinin ailəsinin axırı olacaq. Siz bilirsiniz də Qəddafinin axırı necə olub, İlqar bəy. Mən bunları demişəm, Bakıdayım, təzə deməmişəm ki. Və nəhayət əslən vətənilər, mən buradan Tapdıq bəy yəqin ki, bizi izləyir, hörmətli Azadlıq deyəsən radiosun əməkdaşı, Mehriban Əliyevanın təşəbbüsü ilə güya bir amnistiya vermişdilər. Amnistiyanın bağlı məni dəvət eləmişdi müsahibiyə. Orada da mən izah eləmişəm ki, bu amnistiya deyil, bu anti-amnistiyadır. Bu xalqı dolamaqdır və bir sözlə mən bu hakimiyyətin bütün mahiyyətini atıb qoymuşam ortalığa ən kəskin ifadələrlə. Və ona görə həbs olunmuşam. Bayaq dedim, mən bəzi dırnaqarası siyasətçilər kimi 2 gün, 3 gün saxlayıb, bir ay mənə inzibatı verib, məni buraxmayıblar, ki nüfuzum qalxsın. Məni 5 il, dıb, gel otur kalendar. 3 il, gel otur kalendar. 2 il, gel otur. Qardaşım, axı İlqar bəy, siz hüquqşünasını bilirsiniz ki, Azərbaycanda 2 cür müxalifət var. Birinin üstünə hürərlər, onu reklam eləmək üçün. Birinin üstünə hürməzlər. Mənimki kimi, tuturla qoyulur içəriyə. Fuad Qəhrəmanlı kimi, Gözəl Bayramlı kimi, Talib Ağırzadə kimi, Abgül Süleymanov kimi, nə bilim, Səmədov, Möhsün Səmədov kimi və s. 200 siyasi məhbus var bu günləri. Xahiş edirəm, əziz vətənilər, indi mən o səsi sizə təqdim edəcəyəm. İlqar bəy, siz onu eşitmək bilərsiniz, mən bunu bir sübut olaraq çox xahiş edirəm, əziz vətənilər, hamı qulaq assın. Natıq Adılovun məndən aldığı müsahibədir. Bu bir. İkincisi, ölkədə baş vermiş bütün cinayətlər ya İlham Əliyevin razılığı ilə, ya susqunluğu ilə, ya hərəkətsizliyi idrə olunur. Bu da aksiyonmalıdır. Prezident özü etiraf edir ki, mən hər şey bilirəm, hər şey mənə çatır. Əgər cənab prezident, sizə hər şey çatırsa, siz doğrudan mı bilmirsiniz ki, dövlət direksiya xidmətində səhərdən axşama qədər rüşvət yığılır? Siz doğrudan mı bilmirsiniz ki, gömrükdə, sərhəd məntəqələrində, vergi idarələrində səhərdən axşama qədər rüşvət yığılır? Siz doğrudan mı bilmirsiniz ki, bu günləri bütün müəssisələrdən yığılan iki cür pul var? Bir dövlətin büdcəsində rəsmi qaydada, bir də rüşvət hesabı deyilən bir hesab düzəldirlər, ora pul yığılır. Və bütün məmurlar da deyirlər ki, bu pulla keçir Heydərov adına fonda. Bunu gizlətmirlər. Bu sözü mənə şəxsən dövlət reis xidmətində bir məmur pıçıldıydı ki, əkiz, bizə nə iş deyil, sizin əvəzində biz pul qoymalıyıq bura. Hər gün pul daşıyırlar buradan. Hara? Fonda. Azərbaycanda qəbul olunan məhkəmə qərarlarının 75% icra olunmur. Cənab prezident, bunu bilirsiniz, bilmirsiniz. Bilmirsiniz, dedim, öyrənin. Çağırın Ədliyyə Nazirini, çağırın onun qətnamələri icra etməyən dövlət idarələrinin rəhbərləri soruşur. Niyə icra etmirlər? Həmin qərarlar sizin prezident olduğunuz bu Azərbaycan dövlətinin adından qəbul edilir. Axı o qərarlar bu millətin iradəsini ifadə edir. Siz doğrudan da, əgər dövlət intizamı yaratmaq fikriniz varsa, doğrudan da bu müşahidə dediyiniz kimi bu milləti qanunlara uyğun güya edilmək fikriniz varsa, mən dedim, dediklərim yalandırsa, məni cəzalandırın. Yox, əgər mənim iştirakımla bunlar gəlin yoxlayaq. Mən sizə göstərdim yüzlərlə, minlərlə məhkəmə qətlənməsin ki, dövlət idarələri tərəfindən icra olunmur. Bunu icra eləməyənlər mütləq məsuliyyətə cəlb edilməlidir. Necə ki, prezident bu sahədə çalışmır, bu dövlət nizam intizamının bəkilməsi istiqamətində işlər aparılmır, belə olacaqdır. İmişli icra başçısı
Bilirsiniz bu hatıran kızın vaxtında orada da məlumat yayıldı ki, burada William Hadi Vadi bir başlı var. Gələn kimi başlı vəzifəyə götürüb bir fermerin 100 hektar torpağı 50 hektar alıb verib başqa adama 100 baş satıblar yəqin ki. Nədir nədir? Bunun 400 qoyunu yeni vurub 200 baş. Bu adamın başlarına yoxdur ki, bu qoyun doğur hər il. Hər 200 qoyun doğur, olur 400, yenidən ona 100 hektar lazımdır. Sadəcə olaraq fermerin torpağını əlindən qanunsuz olaraq alıb verib bir başqasına, vətəndaş məhkəmədə sürünür və s. Belə halda minlərlə. Şamaxıda çıxarı idrə başçısı. İşdən çıxarılma kifayət deyil. Niyə çıxarırlar? Qanun pozuna görə çıxarırlarsa, ona görə məsuliyyət daşımalıdır bu adamlar. Yoxsa sən bugün yığ, tala, topla milyonlarla pul yığ, sonra da işdən mən sən az eləm get. Bu qaydada dövlət idarə oluna bilməz. Ona görə hesab edirəm ki, İlham Əliyev bir daha yaranmış vəziyyətin ciddiliyini analiz eləməlidir. Onu qəbul eləməlidir. Millətimizi, dövlətimizi, özünü və öz ailəsinin taleyini gözləyən faciələrdən biz uzaqlaşmalıyıq. Bunun yeganə yolu var. Ölkədə həqiqi islahatlara başlamaq, ölkədə həqiqi islahat komandasını yaratmaq. Mən demirəm müxalifətdən adam kadr götürsün, qətiyyən. Şəxsən mən də daxil olmaqla müxalifətin bütün üzvlərinin fikri ölkəni düzəldilməsidir. Şəxsi maraqlarımız deyil. Öz barlarınızdan, xaricdə oxuduğunuz cavan uşaqlardan yığın ətrafınıza Saakaşvili nümunəsi göz qabağındadır. Sizə ən böyük dərs nümunə Saakaşvilidir. Öyrənin ondan. Ölkəni düzgün idarə edin. Əks təqdirdə yenə dediyim kimi vəziyyətimiz, axırımız yaxşı olmayacaq. Qurban bəy, bu danılmaz ki, ölkədə sosial narazılıqlar. Dostlar, əziz vətənlər. Eşitdiniz də, təbii ki, hörmətli İlqar bəy ola bilsin ki, səs ona çatmır orada. Amma mən istəyirəm bunu Azərbaycan xalqı eşitsin. Bu qəbildən olan mənim onlarla müsahibələrim var. Yəni mən orada İlqar bəy sizin dediyinizin tam tərsi olaraq sustuğuma görə yox, yumuşaq danışdığıma görə yox, belə danışdığıma görə həbs olunmuşam həmişə. İşsiz qalmışam, vəkilmə test imtihanı vermişəm İlqar bəy bilirsiniz 2007-ci ildə. Testdən keçmişəm, mənə qəbul eləmirlər. Çünki o Fuad Ələsgərov adlı bir gədə var, alçaq, şərəfsin biri. Deyirsiniz ki, təhqir eləmə. Qətiyyən bu təhqir deyil, bu onlara tərifdir bu sözlər. Onların mənə və mənim xalqım elədiyi binamus hərəkətlərin cavabı. Tikətkə doğranmaqdır onlar. İnsan deyirlər. İnsanda Quran-ı Kərimdə bilərsiniz, ayə var. Küfr eləmə günahdır, amma insan zülmə məruz qalanlar istisnadır. Biz zülmə məruz qalan xalqıq, mən də o xalqın nümayəndəsiyəm. Və bu xalqın səslərini durmadan bağıra-bağıra bütün dünyaya mən yayacağım. Mənim qardaşım, İlqar bəy, bu millət yazıq şirə düşübdür. Bu gədələrin ümidinə qalır bu millət, bu xalqımız. Buna imkan verməyəcək. İntiqam və qisas vaxtıdır. Bu vaxt yaxınlaşır, o an yaxınlaşır. Xalqı mən ona hazırlamaq istəyirəm. Xalq bilməli deyil, kimdən üzbəyüzdür. Qardaşım, testdə keçmişəm, mənə deyil, sənin vəkil olmaz. İmkan vermədilər. Nümayəndəyə fəaliyyəti göstərdim, nümayəndəyə ləğv elədilər. Bunlar hamımız qəsdən oraya bir şeylər. Və İlqar bəy, mən bu mübarizəni şəxsən sizin üçün, həm də sizin üçün, sizin barlarınız üçün aparıram. Qardaşım, başına dönüm. Siz nə vaxt məndən ələ verib bu işi kömək ilə mənə apardınız ki, mən qeyizlənəndə tutub əlmən deyədik, qurban bunu demə, lazım deyil. Mən daha yumuşaq deyim. Qardaş, hər hansı başını salmışsınız, bir tərəfdə yaşayırsınız. Hərdən birdən yalandan 3 ildən, 5 ildən bir şey yazdım, dedimdən iş olmur. Siyasət, ölkədəki vəziyyət ardıcıl bizdən iş tələb eləyir. Ardıcıl, gecə gündüz, yatmadan, dincəlmədən. Gələrlə verə kömək ilə. İndi mənə deyirsiniz ki, burada mən göy yumuşaq danışmışam, nə edəmişəm? Qardaşım, ortada fakt olurla. İlqar bəy, siz niyə mənə bu sözü deyəsiniz? Məqsədiniz nədir? Bax, mənim haqqımda bu dezinformasiyanı yaymaqdan məqsədiniz nədir? Dezinformasiya, mən, Qurban bəy, bəli. İnandırım ki, mənim ümumiyyətlə müstəqil öz beyni, öz fikri olamaz. Sizi kimi bir insanam. Siz də öz müstəqil. Mənim beynimdə Qurban bəy yoxdur ki, mən ona nədəsə bir mane olum, ya bir prinsip saxlayım, ya hansısa bir siyasi xəttin adamı da deyirəm ki, ona qoşulun bunu edim. Sadəcə olaraq mən konkret bir fakta görə konkret addım atan adamam. Bu fakt mənim dünən qarşıma çıxdı və mən də bunu pis mənada yox, siz o statusu yaxın. Yox, yox, mən onu pis mənada başa düşmürəm, İlqar bəy.
Ben elə bil ki onu düzdür. Orada elə sözler var, elə təsir edici söz. Görürüm təsir edib sizə. Çox yaxşıdır. Qoy eləsin də. Əlbəttə, əlbəttə. Söhbət belə alınır da elə. Amma məsələ nə? Biz nədən gedir söhbət? Söhbət ondan gedir ki sizin təbii ki yəni mən gördüyüm budur. Oradakı sərtliklərlə buradakı sərtliyin arasında fərq var və olmalıdır. Burada mühit məsələsi var, burada müəyyən o. Orada siz heç olmasa bir acı söz deyəndə, üç acı söz deyəndə bir dənə də qeyri acı söz deyib, nəsə bir vəziyyətdən çıxıb özünüzü qorumaq məsələsi də var. Yo, icazə verir, İlqar, başa düşdüm. İcazə verir, mən izləyəyim, çox xoş edəm. Özünü yandırmaqla siyasət getmir. Bax, mən bu saat, bax bu dəqiqə sizlə burada acı söz deyək, sən bizə, mən də sizə deyim, bununla qapadaq geçsin. Burada nə olacaq? Burada nə tamaşaçılara, nə bizim izləyicilərimizə, nə xalqımıza, nə sizə, nə. Biz hardasa bir müəyyən bir, və biz siyasətdəyik yaxın. Və bu nətər deyərlər, bu, elə hüququn özündə də bu var. Hansısa bir yolla. İndi siz orada nə dərəcədə çalışmışsınız ki, 3 dəfə həbsə düşmüşsünüz, 4-cüyə də düşəndən sonra nə olasıdır ki? Heç nə, yenə bir çox, çox vacib bir şeyə toxundu, çox xahiş edirəm. İcazə verin, mən bunu bir daha izah edeyim, geri gəlib. Mən sizə minnətdarım bu mövzunu buraya gətirdiyinizə görə. Əsəl vətənlər, dəyər dostlar, İlqar bəy doğrudan da o şeyi düzgün müşahidə edib. Bakıdakı ritorikamızda bura gələndən sonra bir xeyli yeri çalarlar əlavə olunubdur. Onu İlqar bəy düz deyir. Və bunun səbəbini mən istəyirəm, mənim xalqım bilsin. İstəyirsiniz, mən eqoizmə yazın, Allah uzaq eləsin. Təkəbbürdən, eqoizmdən mən uzaq adamam. Allah həmişə namazda yalvarıram ki, məni bu şeylərdən uzaq tutsun. Amma reallıq nədir? Səbəb nədir, mən sizə deyim. Mən Azərbaycanda bu proseslərin önündə deyildim. Mən orada özümə şərəf bilirdim ki, müxalifət olduğuna inandığım ayrı-ayrı liderlər təbliğ edeyim, onlara yardım edeyim, maddi və mənəvi baxımını. Güzüm tutan qədər. Mən bir misal deyəcəyəm. Yaqın da İlqar bəy, siz biləcəksiniz ki, mən nə demək istəyirəm. Deməli, bir siyasi məhbusun məhkəməsidir, Ağır Cinayətlər Məhkəməsində qapıda basa-bas düşüb, bir də baxdım ki, Əli Kərimli gəlir. Əli Kərimli yaşda məndən xeyli balacadır və siyasətə də gənc və hesab edə bir təcrübəsiz adamdır. Amma Allahın talini gətirdiyim deyil bir məqamdır ki, o məndən qabaqdadır, partiya sədridir, öz iş aparır. Və mən də ona lider kimi təbliğ edib dəstək verirəm. Mən orada görmüşəm, başa düşən yox deyəcə, onun ətrafındakı qanmırlar bu şeyləri. Mən orada hakiz almışam, çəkilin, çəkilin, əlbəgə, çəkilin. Yəni, liderə hürmət formalaşdırılmalıdır. Hətta oradakı o hadisə, sonradan əlbəl özü mənə dəfələrlə bu barədə yadıma saldı, minnətdalıq elədi ki, orada mənə çox belə göylər qaldırdır. Söhbət nədən gedir? Orada bu prosesin önündə mən deyildim. Ona görə orada dediyim kimi, dediyiniz kimi, danışırdım, deyirdim, dəstək verirdim. Amma elə ki, həyatıma real təhlükə yarandığı haqqında dəqiq məlumat aldım. Və elə ki, tamamilə özüm üçün əmin oldu ki, mənim üçün Azərbaycanda müxalifət lideri deyilən bu adamların çoxunda liderlik qabiliyyəti yoxdur, cəsarət yoxdur. Yeri gələndə xalqa qərarlı, cəsarətli müraciət edə bilmirlər. Onda mən bu prosesi öz üzərimə götürmək qərarı aldım, İlqar bəy. Və artıq üzərimə götürdüyüm bu funksiya ki var ha, o funksiya məndən məhz belə danışmağı tələb edir. Bunun başqa yolu yoxdur. Mən miyanə-miyanə danışa bilmərəm artıq. Mən xalqımı arlada bilmərəm. Mən xalqımı deməliyəm həqiqətləri, həm də burada təhlükəsi yerdəyəm. Artıq iləməliyəm özünü cırsa da heç bir şey bilməz mənə. Allahdan başqa heç kez bizim işimizə mani ola bilməz. Ona görə də siz deyən bəli, ritorikanı dəyişmişik. Xalqı təşkilatlandırmaq üçün. Amma axı, bu sizə haqq vermir ki, bunun belə üstündən tam qara xətt çəkərsiniz ki, orada belə idi və burada görün nə yazmışsınız, İlqar bəy. Deyirsiniz ki, nə vaxt müəllimlərin durumu, yaşayışı, maaşı barədə tədbirləriniz, miting, mətbuatda çıxışınız olub. İlqar bəy, siz mənim yazılarımı yəqin oxumamışsınız. Mən dəfələrlə demişəm ki, adamı qadın doğur,
milleti müəllim. Mənim sözüm nedir? Afrikalıların atalar sözüdür. Bu müəllimdə normal millet doğması üçün gərək onun əmək haqqı ən az 2500-3000 olar. Alim də alıb 5000 manat. Ən az indiki vəziyyətdə. Qardaş, bax siz də görürsünüz xaricdə, mən də görürəm. Müəllimlərə bir münasibətə baxın. Müəllimin zəhməti yerinə bax. Abın yazıb demişəm axı. İndi siz nə haqsızlıq eləyib? Bu mənim gördüyüm bu işləri gözdən salırsınız. Niyə? Vallahi Qurban bəy, mən sizə bir söz deyim. Buyurun. Mən tək sizi nəzərdə tutmadım onu. Ümumən cəmiyyəti nəzərdə tutdum ki, müxalifəti nəzərdə tutdum. Siz də müxalifətsiniz də. Neçə ildir siz müxalifətin içində milli azadlıq hərəkatına, mən sizin müxalifətdən bir belə müxalifətin düz özəyinin içində olmuşsunuz. Yəni məsələ ondadır ki, bu ümumiyyətlə müxalif qüvvələr əgər görürlər ki, bu seçki məsələsi, seçki saxtakarlığının kütləvi baş verməsində əsas səbəb müəllimlərdir və müəllimləri qınağa tutacaqlar və müəllimlər bütün üzlər çevrilir bu müəllimlər tərəfə. Heç məzahir pənaqda da qalır o tərəfdə. Dairə komissiya sədrləri qalır. Hamı başlayır. Niyə? Çünki biz biraz praktik insanlarıq Azərbaycanda. Biz, bilirsiniz, biz qarşımızdakını görürük. Lap görək, olsun. Biz görürük ki, müəllim bülletini qaça-qaça apardı, ora saldı. Və biz yapışırıq bu müəllimlər. A müəllim, sən niyə belə elədin? Ayıb deyilmi? Sən filansan. Və biz də fikirləşmirik ki, bu müəllim niyə bunu eləyir? Bunu kim məcbur eləyir? Bu burada nədir? İndi yaxşı. Bunun məcburiyyəti odur ki, birincisi bunun hüquqları qorunmur. Buna təziklər var, təhdidlər var. İkincisi bunun bundan başqa bu vəzifəsini işini itirəndə bu maddi cəhətdən çətinliyə düşər. Bu çətinlik çəkə bilər. Onsuz da bunun maaşı güclə bəs eləyir buna. Yəni bu bütün bu faktorlar üst üstə yığışır. Hamısı siz bayaqlar dediniz. Siz nə cür fikirləşdiniz ki, mən həyatıma təhlükə var, mən daha buradan çıxım gedim. O da elə fikirləşir, hə qardaş. O da insandır. Onu da siz hələ siyasət sizin sizə bir dənə bir şey olanda, Allah eləməmiş tutulanda, bir şey olanda bütün cəmiyyət bilir, hamı yazır, qəzetə yazır, Qurban Məmmədovu həbs elədilər, tutuldular, incitdilər, istintaqa çağırdılar. Adicə bir 5 dəqiqəli sizi müstəntiq çağıranda bütün qəzetlər hər tərəf yazır ki, Qurban Məmmədovu çağırıb orada bir 15 dəqiqə söhbət eləyib, xəbərdarlıq eləyib buraxır. Amma müəllim tutulanda, müəllim işdən çıxanda, müəllimin həyatı pozulanda, müəllimi o işdən qovanda, sıxanda, boğanda heç kim bunu bilmir. Ona görə bilənsə eləyir. Müəllim öz həyatının çətinliyinin girdabına düşür və ona görə də məsələ ondadır ki, bizə burada söhbət nədən gedir? Müəllimin hüquqlarını gərək elə müdafiə eləyəsən ki, müəllimə elə bir bu qınaqdan əvvəl insana bir nəsə bir iş qurmaqla, bir köməklik eləmək lazımdır ki, sonra sən ondan tələb eləyəsin. İlqar bəy, müəllimin hüququnu qorumuq deyə bunu, o gedib belə eləmədə haqlı deyirsiniz. Ədalətsizlik görürəm. Yo, deyirəm, müəllimin haqqını biz qorumuq deyə o gedib belə etməkdə haqlıdır mı deyirsiniz? Qardaşım sənin, yenə də deyirəm, bu idealistlər, cəmiyyətin hamısı idealist deyil, hamısı qəhrəman deyil. Bu kütlənin əsas hissəsi orta hissədir. Bunlar öz balasını da fikirləşir, özünün ailəsini də fikirləşir, çörəyini fikirləşir. İlqar bəy, siz özünüz rüşvət alanda fikirləşmirdiniz bu cəmiyyətin gələcəyini? Siz mənim rüşvət aldığımı nə vaxt görmüşsünüz? Bəlkə mən sizə... Yadınızdan çıxıb, görə o məşdağalı işi ilə bağlı mən sizə 3000 gətirdim, dollar verdim, 5000 dirəşdiniz, mübahisə elədik, 4000-də barışdıq. Açım deyim hamısını? Hansı məşdağalı işdir, qurban? Xatırlamırsınız? Nə vaxt olub o? 5000 nədir, 3000 nədir? Mən də hansı... Mən əlimdə sizə gətirib pul vermişəm, o boyda pulu dammaq istəyirsiniz sizin cəmatın gözünün qabağında. Zarafatı qutarım da. Yox, zarafatı eləmirəm, mən sizi... İndi məhkəmə də mən bunu... İndi heyf ki, bura məhkəmə deyil, hər zəhmətəndə. Məhkəmə olsa, mən İlqar Altaya subut eləyərəm ki, o məndən məşdağalı bir işi var idi, ekspertizadır. Hansı məşdağalıdır o? Nə işində? Mən hansı işi görmüşəm ki, ona? Nətəcə yadınızdan çıxdı ki? Qurban bəy. Siz, mən bunu gözəl başa düşürəm. Qurban bəy, mən özüm də çox psixoloq,
Ama halk, cemaat başka cür başa düşer bunu. Cemaat elə gözəl başa düşəcək İlqar bəy. Əzəm vətənlər, bax, məhkəmə gedir. Mən o müəllimə kimi gəlmişəm duram İlqar bəyin üzünə. Niyə duram? Çünki durmasam məni işdən çıxaracaqlar. Durmasam mənim uşağım ac qalacaq. Bu İlqar Altay güllələnmən adamdır ki, mənim uşağım yaşasın. Mən çörək yeyim. Heyvan kimi qarnımı doldururum. İlqar getməlidir. İlqarın çünki tutulması məndən tələb edən binamı köpəyə oğlu var burada. Silahı dirib deyə ya sən işdən çıxaracaqam. Ya səndən maaşı kəsəcəyəm. Ya da durmazsam adamın üzünə. Niyə? Ki İlqar Altay dünənlə bir pis məqalə yazıb bu alçağın haqqında. Tutulmaq istəyirlər. Mənim başqa yolum yoxdur. Mənə bağışlayın. Mən dururam İlqar Altayın üzünə. İlqar bəy. Ən böyük əxlaqsızlıq bu dəqiqə yayan sizsiniz. Mən çox xahiş edirəm. Nə mənada? Bu ictimai əxlaqsızlığa haqq qazandırmaq olmaz. Biz bəli bir-bir hamısını ictimai qanağa tuş eləməliyik. Deməliyə Qurban Məmmədov. Sən İlqar Altayın üzdə duranda oğraşlıq eləydin sən. Binamus adamsan sən. Niyə İlqar Altaya sən şərəfmalısan? Niyə? Ah qardaşım, alçaqlığa, binamusluğa haqq qazandırmaq olmaz. Quran nə deyir? Quran-ı Kərim deyir ki, zorlunun zorundan, güzünün güzündən qorxub, yalan danışma, ədalətli şahid ol. Quran nə deyir, Allah nə deyir? Deyir ki, valideynlərinin ziddinə olsa da Allah şahid ol. Mənim qardaşım, sizin bu dediyiniz bu əsaslandırma var ha. O qədər yanlış, o qədər zərərlidir ki, biz qanı pozan, ay bu qadındır, mən şəxsən siyasətdə, nə bilim, cinayətdə iştirak edən qadına qadın kimi baxmıram, o qadın deyil. Orada o konkret funksiya, cinayət icra edən bir varlıqdır, bir individumdur, bir fiziki şəxsdir. Pürküm qadın, üzrəm ifadəyə görə, nə olsun bu qadındır? Bu qadındır deyə gedib bu tərbiyyəsdə eləməliydi, qətiyyən. İlqar bəy, siz etiraf edin ki, sizin bayaq əsaslandırmaqda bayaq da istəyirsiniz deyə bundan ailəsi var, işdən çıxacaq, nə bilim, onu sən ki, müdafiə eləmirlər. Hamı biz elliyinlə, mən bunu bayaqdan demək istəyirəm, əzəm vətənlər. Millət, bazı və qardaşlarım, xanlılar, bəylər, İlqar Altayın bu dəqiqə sizin gözünüz qabağında dediyi bu əsaslandırma var, yanlışdır kökündən, insanlığın mahiyyətinə ziddir. Niyə? Çünki Allah bizə deyir ki, zalimin zülümünə dirənməlisən. Kənardakılar nə olur olsun? Qardaşım, sən əməl eləmə. Necə olur ki, İlqar bəy, siz həyat yoldaşınıza imkan vermirsiniz və bunu da bir kişi kimi özünüzün ləyaqətiniz hesab edirsiniz. Amma 20-30 min, 50 min, 100 min Azərbaycan qadınını əxlaqsız fahişə kimi idarə edən hökumətin bərəkətinə göz yumursunuz və onların hökumət cəhənnəm onların ərlərinə peysər demirsiniz. Niyə? Onlar nəsin kimi ola bilmirlər? Niyə olmamalıdırlar? Niyə? Niyə bunlar Azərbaycan xalqının haqqını satmalıdırlar? İkincisi, mən istəyirəm bir şey deyəm. Siz hər halda İlqar bəy, bir mütəxəssis kimi, səviyyəli adam kimi bilirsiniz ki, fahişə və əxlaqsızlıq deyəndə nə başa düşülür? Siz doğrudan məsələ bilirsiniz, Qurban Məmmədov hər hansı bir qadın deyək ki, cinayətkarı fahişə əxlaqsız deyəndə onun məhz o şəxs həyatı ilə bağlı, əxlaqı ilə bağlı məsələdir. Qətiyyən, bir qadının, bir kişinin zina etməsi, sübut eləmək üçün Quran deyir, 4 şahid lazımdır. Şahid yoxsa hər hansı 3 dəfə Allah şahid çəkməsən və s. Mən o qadının fahişə və əxlaqsız olduğunu deyəndə, üzr istəyirəm, mən buradan tamaşaçılarımızdan, ana bacılarımdan bu sözü qəsdlə təkrar-təkrar işlədirəm. Mən onun şəxsi əxlaqından demirəm. Ən böyük əxlaqsızlıq xalqın iradəsini satmaqdır. Xalqın marağını satmaqdır. İctimai marağı vurmaqdır. Sən mənim evimdən pul oğurlaya bilərsən. Bu elə bir böyük şeydir, cinayətdir. Elə böyük bir təhlükəli şeydir. Bir də var, sən dövlətin büdcəsini oğurlayarsan. Hansı da böyük hərəkətdir. Bir var, fahişə qadın üz istəyir ana bazarını. Özün sadı bədənini. Bir də var, bu dırnaq arası müəllimələr kimi. Xalqın marağını satır, dövlətlimi satırlar. Və bu fahişələrin hesabına mənim xalqım gedən it kimi məliyir. Çöllərdədir. Bütün 5 milyon düşmüşsün çöllərə. Niyə? Başa düşmədim. Nə üçün? İlqar bəy, ona görə də mən istəyə bilirəm ki, mən nəinki oradan üzr istəməli deyiləm, əksinə. Buradan sizin şəxsdən bayaq o suala verdiyiniz cavabdan da çıxış edərək hesab edirəm ki, deməli,
həmin qadınların ərləri də peysərdilər. Bu peysər sözünü Azərbaycanda bu Bakı gəncdə gözəl bilirlər. Nə deməkdir? Xoş qeyrətlilər və namussuzdurlar. Bir kişi əgər arvadına icazə verirsə ki, gedib hansısa bir kişinin qanunsuz tapşırığını izin eləsin, o sadəcə olaraq qurumsaqdır, qurumsaq. İlqar bəy, Azərbaycanda neçə belə qurumsaq var? Qurban bəy. Bəli, buyurun. Söz sizdə. İndi qoy mən deyim. Buyurun, buyurun, söz sizdə. Sizi mən çox qəşəng tanıyıram. Amma tanıdığımın bir hissəsini deyim. Buyurun. Kifayət qədər ağıllı insansınız, kifayət qədər də həyat təcrübəli insansınız və bu məsələdə də, bu televiziya məsələsində xeyli bir o qalmışdı. Onu bilmirdiniz, bunu da puxtələşdirdiniz. İndi bundan istifadə edib siz İlqar Altayın üstünə hücuma keçməyin. Bu keçməz. Bir dənə şey. İlqar Altay da elə belə adam deyil. Bilirəm, bilirəm. Mən sizə bir şey deyim. Siz məni burada indi bu izləyicilərin qarşısında, hörmətli izləyici, hörmətli xalqımızın qarşısında, siz İlqar Altayı o saxtakarlığa, o pisliyə, o qadınların hərəkətinə haqq qazandıran kimi göstərib də üstündən təzdən keçməyin o tərəfə. Burada biraz bir dəqiq. Məsələ nə yerdədir? Yəni, bilirsiniz nədir? İki cür insan tipi var. Bu iki cür cəza vermək var. İki cür qınaq var. Bir var, siz bir şey sındıranı, bir şey səhv eləyəni mi, ya qəstən eləyəni mi, gedib ona ara getdiniz, yox oldunuz. Hə, yenə su içirsiniz. Yəni. Narahat olmayın, siz danışın. Hə. Bir var ki, gedib onu bir şillə vurub, onu nə bilim asıb, kəsib, onu o cür cəza verəsin. Mən isə bunun tərəfdarıyam ki, bir qadın kimi, bir müəllimə kimi mən ona elə sözlərlə, elə taktika ilə, elə formada mən ona təsir edirəm. Bax, görürsünüz, mən sizi bu, məsələn, bu statusumda mən sizə bir dənə acı söz demədim, bir dənə təhqir edici söz demədim. Bir dənə, əksinə hələ bir təşəkkür də bildirdi, aranı belə. Amma mənim statusum sizə daha çox təsir edir. Niyə? Mən onu çox gözəl görürəm. Orada o yazılanlar var, o bir-bir, siz onu... Yəni, mənim yanaşmam, o müəllimələrə, o Azərbaycan qadını, siz ona 100 dəfə denən bu erməni qadınıdır, bu erməni qadını deyil. Bu bizim qadınlarımızdır. Bu Azərbaycanın qadınlarıdır. Onlar bu günləri məcbur olubmu, nədirsə onu eləyirlər. Sabahları ola bilər Azərbaycanda elə dəyişikliklər geçsin ki, elə hadisələr cərəyan eləsin ki, onlar tam demokratiyanın tərəfində, tam haqqın tərəfində bir kütlək, bəli, durarlar onlar. Mən sizə deyim. Məni sən öldürəndən sonra bu günləri sabah harda olmağın mənası yoxdur. Qurban bəy, bu yerdə hətta onlar o saxtakarlıq etməyənlərdən də çox dayanırlar demokrat tərəfində. Çünki bunlar hər dəfə o saxtakarlığı eləyəndə, o bülleteni atanda bəlkə də hardasa bir ürək ağzı keçirirlər. Bəlkə də o məcburiyyətdən, o təzikləri, onlarda o nifrət yığışır. Onlarda o haqsızlığa, onlara o təziklərə, təhdidlərə qarşı. Onlar tam bizə çıxacaq. Mən sizə bir şey deyim, bəri başdan. Bu insanları siz eləyin, yaxşı. Mən də sizə sözüm yox. Bax, yox, İlqar bəy, yox, izləyirəm. Nə deyirsən, de, indi mən... Yox, qardaşım, İlqar bəy. Mən də sizə bir söz deyirəm. Mən də deyirəm, sən onu vursan, mən əlindən tutacam. Deyəcəm, Qurban bəy, bir dəqiqə dayan. Mən qoy bu qadına, bu bizim qadınımızdır, bu bizim... Bu, bundan uşaqlar törüyür, bundan gələcək. Sən bunun başını kəsən deyilsən olsun. Qoy mən bunu başa salım. Buna elə sözlərlə başa salaq ki, həyatı başa salaq. O ona daha çox... 25 ildir nə başa salmırsınız? Hə? 25 ildir nə başa salmırsınız? 25 ildir bilirsiniz nə? Çünki başa salan tərəf zəifdir. Buna təzik edən tərəf güclüdür, hə qardaşım? Ay, sağ ol. Bə, bunu dedə, bunu demək lazımdır ki, indi mən də belə başa salmaq istəyirəm, da İlqar bəy. Bə, mən indi istəyirəm ki... Bizim bir nəfər adam var, üzr istəyirəm, qoy yeri düşüb deyim, adın çəkdim, sən də gözəl tanıyırsın, ölkə də tanıyır, dostu, deputat da həm də, nəysə. Bu deyir İlqar, mən uşağı 3 saat, 5 saat oturub başa sallam, tərbiyə eləyirəm, belə, gedir məktəbdə deyir, 2 saat, gəlir, görəm pozulub deyir.
Deməli o məktəbdəki o uşaqların mühiti. Baba həmin müəllimələrdir bax. Həmin müəllimələrdir uşaqlar pozulurlar. Yox, söhbət nədən gedir? Hə, bax nədən mən biz nə qədər çalışsaq maarifləndirsək, nə qədər çalışıb sözlər desək, belə olmaz. Elə olmaz, düzdür. Bunun təsiri az deyil. Bu yaxşı şeydir. Bu da olmasa lap batar cəmiyyət. Bəli. Amma əks tərəf ki var, onları tutur, məcbur eləyir. O bizdən güclüdür. Onun təsir vasitələri güclüdür. Pul onun əlində, silah onun əlində, vəzifə onun əlində. İlqar bəy, axı dedim ey qardaş, mən istənilən bir bəhanə gətirə bilərəm ki, İlqar bəy, mən sənin üzvə duracağam, məni bağışla. Əzizən vətənlər, yadıma bir şey düşdü. İlqar bəy, deməli 90-cı ildə Sabirabadda mən cəhbənin sədri olanda Allah rəhmət eləsin Şahin Qafarov adlı bizim bir dostumuz var idi. Allah qəni-qəni rəhmət eləsin. Rus dil müəllimi idi, gözəl insan idi. Sabirabadla gözəl bilirlər mən nədən danışıram indi. İndi bu tutubla mən bunun vəkiliyəm. Bunun cibində sinif yoldaşı Ağalı Xəlilov var. İndi Rüstəm Xəlilov var, vəki, deputat. Onun qardaşı Ağalı Xəlilov, o Şahin Qafarovun tələbə yoldaşı olub. Məktəb yox, orta məktəbdə. Onun cibinə aparıb içirdim. Nəşatı polisin düz qabağında salıb içəriyə. Bu deyə bu axıl, indi deputatdır qardaşı. Özü də harada rəis işləyib uzun müddət. Nəsə, indi mən əzizən vətənlər, bunun vəkiliyəm. Bir dənə haşadi gətiribdilər, üzləşmə gedir. And olsun Allah, mən o yadıma düşəndə o məsələ. İndi əsəbləşirəm, qeyizlənirəm, qorxuram ki, bir ədəb söz çıxılıram haqqında, o adamın haqqında. Deməli, İlqar bəy nə baş verir? Girən kimi, o Şahin, oğlum ne desən, masumursun, o öpüşdü, mən də bilmirəm ki, bu müstəntək bunu niyə çağırır, tanımırıq. Dedim, bu kimdir, elə dedi ki, har şahididir. Deməli, Sabirabad polislər əsənin yaxınlığında, nəsə bir yedi qarğul işləyir, yaşlı adamdır. Nəyə dedim, har şahididir, dedi, bəs, indi görəcəksiniz, tarasmayın. Oturduq, müstəntək buna sual verir ki, axsaqqalda görəyim, nətər oldu? Bu adamın Şahin bəyin üstündə axtarış aparılanda nə çapıldı, nə nədir? Bu başladı ki, hə, bəs Şahin üstündə axtaranda Şahin cibindən ifşqanı çıxartdı, dedi ki, bu mənimdir, nəşədir. Belə deyəndə əvvəl Şahin yazı şoka düşdü. Şahin axı bunu tanıyır, Sabirabadlıdır, mən tanımıram. Dedi ki, sən nə danışırsan? Sən mən hada görübsən ki? Dedi ki, oğlum, Şahin bala, Allah dədəvə rəhmət eləsin. Elə yaxşı kişiydi. Əslən vətənlər, and olsun Allah, olduğu kimi deyirəm ha. Deyir, elə yaxşı kişiydi. O vaxt mən işçi deyildim, mənə o iş verdi. Olmasaydı, mənim balam acından ölərdi, oğlum. Və sənin cibindən çıxdı da o. Şahin bir duruqdu belə. Dedə kişi, sən harada olubsan? Mənim üstünə axtarış olan harada edin sən? Yerə kişi qayda sanki, Şahin bala, Allah atıva rəhmət eləsin. O olmasaydı, öləcəydim. Bəs mənim yanımda sən özünün cibindən çıxatın dedin ki, bu mənimdir da. Bu şey o qədər bu adamı təkrar elədi ki, elə bir robot köpəyə oğlu. Nə dedi təkrar elədi bir at kimi? Niyə? İlqar bəy dediyi kimi onu sıxırdılar. İlqar bəyin məntiqi ilə hər birimiz uğraşdıq eləməyə hazır olmalıyıq. İlqar bəyin məntiqi ilə hər birimiz namuslu ola bilərik, biqiriyyət ola bilərik, üzə dura bilərik, yalan danışa bilərik, şər ata, böyükdən ata bilərik. Mən duracam İlqar Altayın üzünə. Ki, İlqar Altay, sən məndən rüşvət almışsan. Mən sənə vermişəm 3000, sən dedin 5000 ver, danışdı 4000-ə razılaşdıq. İndi gəl İlqar Altay, sənə infarkt vursun, öl, sübut elə ki, ay Qurban Məmmədov, sən məni tanımırsan axı. Qazağın yuxarı Salahlı kəndindən İsa Mansurov adı gədə binamız gəldi mənim məhkəməmdə üzümə. Ay kişilər, dedi ki, mən gözümlə gördüm ki, Qurban Məmmədov maşı dala verəndə Stoyanşikin çıxdı ayağın üstünə və o Stoyanşik qışqırdı ki, ey Qurban Məmmədov, bax ha, sən deyək bu ki, mən tanıyıb əkibə. Cinayət işində ifadə belə də ha özdə. Ey Qurban Məmmədov, sən mənim ayağımın üstündən keçdi, sümüyümü sındı, çıxdı eşi. Bunu belə deyir İlqar bəy. Və Mehdiyev, Emin Mehdiyev adlı bir dənə şərəfsiz hakim var o Nəsimi məhkəməsində. Deyir ki, İsa müəllim, aha, İsa müəllim, onun müəllim deyir. İsa müəllim buyur, İsa müəllim buyur. Sonra da mən sübut eləmişəm ki, bu adam 20-ci polis bölməsində Uçaskov işləyib. Arvadın alt paltarını, başqa kişilərin pulu ilə alıb. Rəstə demişsən deyir, sən də
kişi koymuşsan adını Dəyyus. Başka kişilerin puluyla geydirirsen arvadını. Həmin kişilerden de dırnaq arası. Ve 20. polis bölümünde Usaskoviç deyib, çıxıbdı məzuniyyətə, gəlmində üzə duran işləyir. İlqar bəyin məntiqiyinə, hər bir Azərbaycan vec uzab eləmin, hər cür uğraşdı alçalığı elə bilərsiniz, deyərsiniz ki, İlqar bəy deyibdir ki, məni sıxırlar, işdən çıxarırlar, mən zəifəm, mənim arxam yox deyəm, mən beləncə edirəm. Məsələn. Qurban bəy, siz yenə bu söhbəti, yenə, bax, indicə mən sizə deyim, siz yenə bu söhbəti fırlatdınız, yenə gətirdiniz onun üstünə ki, Qurban bəy, haklıdır, Qurban bəy. Yox, Allah verəməsin, mən demirəm mən haqlıyam. Kimin halı haqsı olduğu, onun tamaşaçılar qiymət verəcək. Buyurun. Biz, bilirsiniz nədən gedir? Buyurun. Yenə mən söz deyirəm. Deyirəm ki, birincisi, çox sizdə bilirsiniz necədir vəziyyət? Necədir? Siz gətirib o bülletin atan müəlliməni, ondan sonra o seçki saxtakarlığına kollektiv surətdə qoşulan insanı üzə duranla, adam tutduranla bərabər eləyirsiniz. Bu düzgün söhbət deyil valla. O la pisdir. Üzə duran təhmiyyəm üzmə durur. O müəllimə 10 milyon xalqın üzünə durub. Yox, məsələ nədən gedir? Məsələ ondan gedir ki, mən yenə də deyirəm ki, mən yenə də deyirəm ki, yenə mən sizə dedim axı ki, mən şəxsən onu götürmərəm ki, mənim bacım, anam ya kimsə getsin bu işi eləsin. Qətiyyən götürmərəm. Kaş yaxıdı olardı, öpərdim sənin o anından mı? Bunu götürə bilmərəm. İstəsəm də onu eləyə bilmərəm mən. Bax, deyim ki, bunu. Çünki bu yaxşı hərəkət deyil, yaxşı iş deyil. Eşk olsun. Amma məsələ ondadır ki, mən onu götürüm. Mən o seçki saxtakarlığı eləyən müəlliməni Hacı Məmmədovla necə bərabər tutum, qardaş? Mən bir bunu başa salım. O seçki saxtakarlığı eləyən müəllim Hacı Məmmədovdan təhlükəli cinayətkardır. Ya, ya, belə qurdum. Bu ümumi sözdür də. Yəni, deyirsiniz ki, olmaz, başa düşürəm. Yəni, bu nədən ödürür ki, mən bilirəm ki, Qurban bəy, siz məndən də yaxşı bilirsiniz ki, o cinayətlərin, o hərəkətlərin özünün qınaq dərəcələri var. Amma ümumiyyətlə, söhbət nədən gedir? Bu seçki saxtakarlığı olmasın, bu seçki saxtakarlığı Azərbaycanda qanunsuz hakimiyyətin formalaşmasına gətirir çıxardır. Bu qanunsuz hakimiyyətin formalaşmasında Əhəd Abiyev kimi, filan filan kəslər kimi insanlar gəlir, Azərbaycanda yuxarı mərtəbədə cəmaatı idarə eləyir. Sizə bir sual verim, qutaraq söhbətimiz olar mı, İlqar bəy? Necə? Sizə bir dənə sual verim, bundan da bu mövzuyu qutaraq söhbətimizi. Mən onu demək istəyirəm ki, ümumi mən sizi başa düşürəm. Siz deyirsiniz ki, bu seçki saxtakarlığı olmasın. Mən də deyirəm, bu seçki saxtakarlığı olmasın. Bütün bu söhbətlər də ona yönəlir. Mən də bunun qarşısındayım. Amma ki, bu insanlara qarşı konkretləşdirib, bunu gətirib, bunu spektri, diqqəti gətirib bu müəllim kollektivinin üstünə sal. Niyə qardaş, bayaqdan da niyə dairə seçki komissiyasından biraz danışmırsın? O da müəllimdir elə. O da müəllimdir. Onun müəllimi də var, qeyri müəllim. O biri həkimdir, dedim axı, biri həkim o gün zəng eləmişdi. Danışmırsınız. Niyə o müxalifətdən danışmırsınız ki, gəlib orada yalandan oturur, başlayır o seçkidə güya özünü müxalifət kimi göstərir. Niyə onun nümayəndələrindən danışmırsınız ki, gəlir o yalandan nümayəndəli eləyir, sonra da əvvəldən biraz pulunu alır, gəlir çıxı gedir orada nələr eləyir. Niyə mərkəzi seçki komissiyasında müxalifət nümayəndələri var, o mərkəzi seçki komissiyasının adını qoyublar müxalifət, orada 1000 dənə oyundan çıxırlar, əsas o seçkilər o səs saymalar orada gedir, proseslər var. Qardaşım, bütün bu məsələləri qoyub gəlib, indi biz gedək öldürək, hə? Gedək o müəllimlərə, mən də sizə qoşulum, mən də yaxşı pis sözlərim var. Biz elə bilirsiniz, elə belədən gəlməmişik ki. Amma sizə qoşulum bunu tamam, bu müəllimələri, müəllimin, siz müəllimin üstünə yönətməklə fikri dağıdırsınız. Bax, incimiyim, mən sizə bir söz deyim. Buyurun, buyurun, buyurun. Azərbaycan xalqının bu seçki saxtakarlığında, bu hakimiyyətin zəbt olunmasında, hakimiyyətin seçki vasitəsilə əldən çıxmasında olan diqqətini, o lazımı yerlərə ki, o diqqətlər verilməlidir. Siz onu yönəldirsiniz ən son nöqtəyə. Harada ki, o, nə bilim, o müəllim, güyən, bu müəllim, bir dənə sizə sual verim. Bu müəllimlər tutaq ki, etiraz elədi.
Tutak ki bu müəllimlər dedi, mən də onlara xahiş elədim, bugün getdim, çıxış elədim. Elə bir qüvvəm oldu ki, onlar da Qurban müəllimin də sözünü nəzərə alaraq, mənim də bugündən sonra seçki saxtakarlığına yox. Müəllimlər iştirak eləmədi. Üsyana qalxdılar, etiraza eləmədi. Bundan nə olacaq? Seçki düzələcək? Bizə sən bir sual verir mi mən? Sualınıza sualla cavab verir mi? Şimdi bu, siz bilmirsiniz ki seçkini sayanlar, seçki qutularını sayanlar kimlərdir? Kimlərdir? Heç sayan, seçkinin əsas elan eləyən, o səsləri elan eləyən kimdir, kimlərdir? Ola 100 dənə burada müəllim yoxdur, gedib başqa bir adam tapacaqlar. Başqa sahə, bir şey ki bütün sahə bunların əlindədir. Kimlərin əlindədir? Dövlət bunun əlindədir, hökumət bunun əlindədir, bütün sahələr. O müəllim istəyir, hə, eləmə. O gedəcək başqa bir metod tapacaq. 1000 dənə, bak gecə mən oturum fikirləşeyim onların yerinə. Sabah görüşək, mən sizə müəllimsiz metodunu deyim bu seçkin uğruna. İlqar bəy, sizə bir sual verim, yekunlaşdıraq. Olar mı? Sizcə o müəllimlər imtina etsəydilər. O darə komissiyasında siz deyən o sahib yazanlar, namussuzlar var ha. Onlar imtina etsəydilər. Sizcə o əxlaqsızlıq eləyən qadınların ərləri sizinki kimi ləyaqət göstərib qadınlara imkan verməsəydilər bu fahişəlik eləsinlər, milləti marağını satsınlar. Və nəticədə mən seçilsəydim prezident, Hacı Məmmədovlar olardı mı? Siz seçilə bilməzdiniz. Çünki o müəllim sizin taleyinizi müəllimi Məzahir Pənahov orada oturduğu halda. Sualımı verə bildin mi? Sualımı verə bildin mi? Deyirəm ki, o müəllimlər, o Məzahir, o MSK, o dairə komissiyası bu kütləvi namussuzluğu eləməsələr. 30-as adam barası kimi qanunu pozmasalar. Və o seçkin nəticəsində İlqar Altay qalib gəlsəydi. Hacı Məmmədovlar olardı mı? Onu soruşuram. Həyə yox. Mən sizə bir şey deyim. Hı? Bunu eləmək üçün, ay qardaşım, siz bu mən deyim. Buyurun. Bu müxalifət birləşməsə, bu müxalifət vahid yumruq altında birləşib, o da bir problemdir, bəli. Siyasi cəhətdən təkmilləşməsə, ən vacibi budur. Bu iki. Təkmilləşəndən sonra bu müxalifətlə, siyasi müxalifətlə xalq arasında birlik, anlaşma yaranmasa, xalqdan inam etibar yaranmasa və bu birlik əsasında xalq ayağa qalxıb bu hakimiyyəti məcbur eləməsə ki, sən düz, dürüst, doğru seçki keçir, o müəllimdir, o dairədir, bunlar hamısı bu boş söhbətlər. Ay İlqar bəy, siz nə danışırsınız? Mən müxalifətəm, mən satqınam. Qulaq asın İlqar bəy. Mən müxalifətəm, satılmışam, satqınam. Mən yoxam, ölmüşəm. Mən birləşə bilmirəm. Bu bəyəm sənə haq verir ki, gedib satışarlıq eləyəsən. Anlamadım mən? Tək söhbət müxalifətdən getmir. Söhbət xalq istəsə, Ermənistanda xalq bir dənə siyasi müxalifəti də qoydu. Liderləri hamısını qoydu. Məmur getdi bir baş redaktor. Paşinyan kimdir? Bir qazetin, jurnalın başı. O mövzunun buna dəxili yoxdur. Bizim mövzumuz, İlqar bəy, konkretdir. Hər bir vətəndaş özünə cavabdehdir. Hər bir vətəndaş qanunu pozmamağa çalışmalıdır. Xüsusilə də seçki prosesində seçki saxtakarlığını eləmək ən ağır cinayət və dövləti cinayətdir. Və məhz həmin müəllimlər və müəllimələr Azərbaycanın yeni mənəviyyatsız, nakişi, alçaq hislətli, gözü kölgəli bir gəncliyini böyüdürlər. Növbəti bir binamız nəsil yetişdirirlər? Həmin əxlaqsız qadınlar və onların siz deyən kimi mənəviyyatsız ərləri, qardaşları, əmləri, dayları. Tayfasında bir dənə kişi yoxdur ki, deməli bu qadınların. Yapışa deyə ki, ay ləçər, ay filan kəz, ay əxlaqsız fahişə, gedib qələt eləmə. Bu nə eləminsiz? Ay qardaşım, biz tək onları yox, qanunu pozan hər bir adamı, xüsusilə də hakimiyyətin formalaşmasında, müxalifətçi olsun, nə bilim, müəllim olsun, həkim olsun, fərq eləməz. Qanunu pozan, öz vəzifəsini düzgün icra etməyən hər bir adamı və fərdi ictimai qınağa tuş gətirməliyik. Mənim mövqeyim budur. Və bu kobud ifadələrdə bugün ona görə bol-bol işlədirəm ki,
hamını eşitsin. Cəmiyyət görəndə o qadınları bilsinlər ki, onun bugünkü bəlasının səbəbkarı həm də o qadındır. İlqar bəy demişkən, MSK-nın sədri o gədənlə bərabər, dairə komissiyalarla bərabər, həm də o qadındır. Bunu bilmək lazım, o qadın canı çıxsın bundan sonra, o fahişəlik eləməsin, əxlaslıq eləməsin, onun əri də kişidirsə, bundan sonra gesin, olsun, aynada baxsın. Mən çox xahiş edirəm, əslən vətənlər. 4000-dən çox canlı izləyici var. Çox sizdən xahiş edirəm. Kişilərdən, kimin ki qadını bu seçki prosesində iştirak edir. Dönün arvadlarınızın üzünə baxın və soruşun. Sənin nə eybin var ki, İlqar Altay demişkən, səni şantaj eləyib, qanunları pozmağa məcbur edirlər. Səni kimlə tutublar? Səni nə ilə şantaj eləyirlər? Kişilər, soruşun arvadınızdan. Kim o prosesdə iştirak eləyib qadınlar? Ərlərinin qiriyyəti varsa, peysər deyirlərsə, bu dəqiqə dönün soruşun. Ki, səni, axı İlqar bəy deyir, sənin pulundan yox, səni şantaj eləyib bunu elətdirirlər. Sən nə qələt eləmirsən ki, səni şantaj eləyirlər? Nə ilə? İndi qadınlar, o qanunu pozan qadınlar, dönün ərlərinizin üzünə baxın, gözünə baxın ki, ey mənim ərim, niyə məni qoruya bilmirsən bu nakişilərdən? Niyə məni qoruya bilmirsən bu nadürüs İlham Əliyevin binamus tayfasından ki, məndən alət kimi istifadə edirlər? Axı, mən qadınam, mən müəlliməyəm. Axı, mən belə istifadə olunmamalıyam, ay eşkə kişi, ay binamus ər. Niyə mənə sahib çıxmırsan? Soruşun, xahiş edirəm. Deyin, tutun yaxasından, tüpürün sifətinə və ondan boşanın. Bir kişi ki, səni qadın kimi qoruya bilmir. Bir kişi ki, sənə bugün imkan verir ki, mən sənə fahişə və əxlaqsız deyəm. Səni də aparıb seçki məntəqəsində ləçər kimi işlətsinlər. O kişi ki, deyə ondan yatmazlar. Bildiniz? Xahiş edirəm, hamı bunu düşünsün. Millət olaraq, ya biz millət kimi təzdən formalaşmalıyıq, qanmalıyıq ki, əxlaq nədir, qayda qanun nədir? Yoxsa bu gedişlə, İlqar bəy, mən sizi gözə başa düşürəm. Əvvəla mən sizə sonda yerə minnətdaram o statusunuza görə. Sizin o statusunuz şəxsən mənim üçün cəmiyyətə verilməsi vacib olan bir çox mesajları yadıma saldı və onu biz sizlə bir yerdə güman eləyirəm ki, bugün cəmiyyətimiz ötürə bildi. Mən sizə minnətdaram, təşəkkür edirəm, çox sağ olun və istəyirəm buradan bugünkü söhbətimizin ən axırında Aslan Aslanovun mənə göndərdiyi bir mesajı buradan oxuyum. Aslan bəy yazır ki, seçki qutusu arı pətəyidir. Bir arı belə haram qatsa, pətək dağılar. Ona görə Quran-ı Kərimdə Ən-Nəhl surəsi var, arı surəsi. Ən-Nəhl, oxuyun. Niyə Allah-u Teala bu boyda heyvanı qoyub, arının adına surə göndərib bizə? Ən-Nəhl surəsi var, Ən-Nəhl, hörümsək. Niyə? Bir baxın, hörümsəyin toxuduğu tor nə qədər nazik, nə qədər xəfif. Amma siz bilirsiniz ki, o hörümsək torunun bəşliyində nə var, nə yox? Onu istifadə edib Amerikan alimləri nələr yaradıblar? Arı ailəsində isə belə bir şey var. Arıların, deməli, növbəsləri var. Durlar o arı yeşiyinin qabağında. Ora bir arı haram şey gətirə bilməz. O ancaq şirə gətirməlidir. Haram gətirəni qoymurlar. Və lazım gələn öldürüb, atırlar yuvadan kənara. Əslən vətənlər, mən istəyirəm ki, biz millət olaraq, indi telefonu açacaq, İlqar bəy yola salaq, ondan sonra canlı elan edəcəyəm. Mən istəyirəm ki, xalqımız bu barədə öz mövqeyini desin. Bəli, mən səhv ola bilərəm, mən demirəm, mən mələyəm. İlqar bəyin iradlarını da mən qəbul edirəm. Bir daha minnətdaram, İlqar bəy təcrübəsi də, yaşı da, savadı da məndən kifayətlə yüksəkdir. Mən o yüksək dəyərləndirirəm. Məyyən siyasi məsələlərdə mövqələrimiz zaman-zaman fərqli olub. Biz bəzən değişmişik Facebook səhifələrində, bir-birimizin əleyhinə yazmışıq, amma dəxli yoxdur. Hesab edirəm ki, İlqar bəyin bu dediyində də bir həqiqət var və çox böyük həqiqət var. Mən belə danışmamalıyam. Mən Qurban Məmmədov Cəlaloğlu bu ifadələri işlətməməliyəm. Müəllim haqqında. Amma bunu işlətməyə məcburam. Məni məcbur eləyən bir rejim var. O rejimi dəyişməliyik. Bizim bugünkü söhbətimizin nəticəsi budur. Mən də sizə təşəkkür edirəm, Qurban bəy. Yəni, doğrudan da bizim bu saat cəmiyyətdə elədir ki,
iki dakikada ben söz deyim. Buyurun, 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 buyurun. Bizde eledi ki, hele kadınlar kalıp kişilerde incikleme başlıyor. İnci olmak. Birbirinden küsmek. Biz bunu böyle görmemişiz. Biz görmüşüz ya kişi kişiyle dalaşar ya barışar. Burada inanın ki burada ele bizim asas da bu cemiyette siyasette ele kişiler var ki bir kelime sözü biraz böyle yazırsan bir de görsen 5 yıldan sonra tesadüfen rast gelsen senden danışmak istemir. Ona çevir. Kişi ilerdi, kişi derdi, kişi girerdiler. Falan vakti sen falan sözü niye böyle? Ama Kurban Bey'e ben dünen bu kadar söz yazmışam. Ve ben de özüm de biraz maraklıydı. Görün bunu necə qalb. Gözlük mülke, belki bu Facebook'tan mənə cevap yazar, ne yazar. Ama zeng vurdu, dəvət elədi. Ben de geri durmadım. Niye? Çünkü yazdıklarıma ben cevap verməliydim. Ben bu yazdıklarımı izah etməliydim. Ve burada da bir yaxşı bir müzakirə alındı. Ben hesab edirəm ki, cəmiyyət için sizi inandırım ki, ne kadar ki mən elə də Kurban Bey, nə qədər ki Kurban Bey elə də mən də, biz seçki saxtakarlığın əleyhinəyik. Niyə əleyhinəyik? Çünki biz hüquqşünas kimi biz bilirik ki, bu seçki saxtakarlığından bəla gəlir bizim Azərbaycanın başına. Bax, buradan başlayır hər şey. Ona görə də sadəcə bir fərq ondadır ki, hər halda mən belə hesab edirəm ki, bu qədər ki Kurban Bey enerji qoyur, ürək qoyur, səmimiyyət qoyur, istəyir ki, xalq düzəlsin, cəmiyyət düzəlsin, nəsə bir şey eləmək istəyir ki, bir nəsə bir əlində olan bu imkandan, fürsətdən istifadə edir. Amma bir qədər bunu mən belə hesab edirəm ki, bir qədər bunu öz aramızda müzakirə eləyib gələcəkdə ehtiyac olarsa, bunu biraz sistemləşdirmək lazımdır. Bir qədər bunu müasirləşdirmək lazımdır. O dərəcədə müasirləşdirmək, bugünkü dünyanın özünün müalicə metodu hardasa həkimlərin 25 il bundan qabaqki müalicə metodu ilə xeyli dərəcə fərqlidir. Sizə verdiyim o rüşvəti qaytarın ki, mən bu işi böyüdüm, inkişaf elətdirim, olsun belə. Başdır. Təşəkkürlər, öpürəm. İlqar Bey, özünüzdə müğayyət olun. Sizin can sağlığınız daha vacib bizim üçün. Minnətdarım. Uğurlar hamınıza. Təşəkkürlər, çox sağ olun. Əsən vətənlər, dəyərli dostlar, canlı yayın davam eləyir. Mən buyurun. Bayaqdan zəhlər gəlir. Buyurun, alo, efirdəsiniz. Alo, İlqar bəy, axşamınız xeyir. İlqar bəy, biz yola saldıq, siz indi efirdəsiniz, buyurun. Axşamınız xeyir, bu... Aqibat xeyir. Sizinlə danışırıq, sınırat eləyirik. Bu bir kəlmə söz demək istəyirəm. Siz bir ağlar qeyd elədiniz ki, efirdəki İlqar bəy, Talib Ağırzadə və ondan başqa da İslam'a qarşı biraz... Necə deyək, İslam'a qarşı biraz belə... Biraz sert yanaşır da. Gəlin. Elə onun əslində elə onun İlqar müəllimin əslində elə Talib Ağırzadəyə və İslam'a qarşı yanaşmasından hər şey bilinir ki, İlqar haqqa qarşı necə yanaşması, bu açıq aydın məsələdir ki, bu hamı haqqın gözündə, cəmaatın gözündə bu özünü bildirir. Burada siz oradakı artıq mübahisə olunur ki, biz haqqın sahibi, biz haqqı deyirik, biz deyirik oradakı müəllimləri yox, oradakı olan insanları, orada olan o xanımlar ki, o hərəkət edirlər, düz eləmirlər, bizi ilə razılaşmırsa, o İlqar müəllimin öz sərfidir. Öz sərfin özü həll eləsin. Onun sərfini heç vaxt xalq onun üçün həll eləyən deyil və onun da sərfi heç vaxt xalqın yaddaşından çıxmaz. Təşəkkürlər, çox sağ olun, sağ olun. Dostlar, mövzumuz bugün budur. Seçki saxtakarlığı eləyən insanlara, ümumiyyətlə bu rejimə xidmət eləyən insanlara ictimai münasibət necə olmalıdır? Alo, buyurun. Seçki saxtakarlığı. Alo. Ümumiyyətlə bu rejimə xidmət eləyən insanlara, siz zəhmət olmasa kompüterinizin, televizorunuzun səsini kəsin, sonra zəng eləyin. Dostlar, zəng eləməmişdən qabaq kompüterin səsini kəsin, xahiş edirəm. Alo. Alo, salam mələşim. Salam mələşim, qardaş. Hər vaxtınız xeyir, Qurban Bəy. Aqibət istəyir. Sizi salam mələyirəm, axşamınız xeyir olsun. Sizi Bakıdan narahat edirəm. Buyurun. Qurban Bəy, siz də bildiyiniz kimi İlqar Altay çox fərqli mövqədən, yəni müxalif mövqədən həmişə çıxış eləyəndə yaxşı yazıları var, statusları var. Bəli. Yəni o olsun ki, öz düşüncəsində bir Azərbaycan qadını, Azərbaycan anasını müdafiə etmək zəminində
bu ifadəni sizə çatdırmaq. Təbii, təbii, o pis niyyət eləmir ki. Amma heç də bu ona əsas vermir ki, Qurban bəy. O, siz demişsən, kimsə geçsin, cinayət eləsin. Siz demişsən, Sabirabadda hansısa birisi sizin üzünüzə durduğu kimi kimsənin üzünə dursun. O çöldə yaşasın, amma siz ona görə gedib əzab çəkəsiniz. Ona görə də İlqar bəylə başa düşmək istəyirəm. Bir Azər qadınının, Azər anasının müdafiəsində qalmaq istəyir. Amma siz çox haqlısınız, biz sizlə tam razıyıq. İlqar bəy də öz iddiasında sadəcə, belə deyək də, özünü Azərbaycan qadınının müdafiəçisi kimi görmək istəyirdi. Təşəkkürlər. Təşəkkür edirəm, sizə minnətdaram. Çox sağ olun, sağ olun, çox sağ olun, sağ olun, var olun. Təşəkkürlər. Alo. Zəh gəlir, mən ancaq elə göy qurum puan vuram. Kimin bəxti düşdüdür. Burada, alo. Axşamınız xeyir. Aqibətiniz xeyir olsun. Qurban bəy, bu seçki məsələsi çox doğrudan da qəliz məsələdir. Çünki bu Sovet hökumətindən bizə qalma ən dəhşətli şeylərdən biri seçki saxtakarlığının ustalaşdırılmasıdır. Onu o vaxtdan yaratdılar, ustalaşdırdılar. Hələ Stalinin bir sözü var idi, deyirdi, seçki bülletini alan əsas atan deyil, əsas onu sayandı. Amma Avropa ölkələrinin bəzilərində, hansındasa dəyək bilmirəm, amma var Avropa ölkələrində, dünyanın başqa ölkələrində də var ki, seçkiyə getməyən adamların hər biri özü gedib seçkidə səs verməsə, o 100 manatdı, 100 evrodu nə isə cərmə oldu. Və bu cərmələr tətbiq olunsa, heç bir adam hər bir zonada, hər bir seçki dairəsində olan adamın sayını artıq bir dənə də bülletini sala bilməz. Mənim bu barədə, öz istəyirəm, hələ 1995-ci ildə mənim bu barədə məqaləm var. Təklif eləmişəm ki, seçkidə iştirak etməyən üzrsü səbəbdən ən azı 3 ya 6 aylıq əmək haqqından məhrum edilsin, işləmirsə ən azı həmin məbləğdə cərmələnsin. Hər bir vətəndaş seçki həm hüquq, həm də vəzifə hesab olunmalıdır. Bu həm vəzifədir, niyə? Gələcək nəsillər qarşısında, övlətlərimiz qarşısında bizim bir vəzifəmiz də onlara normal dövlət qurmaqdır. Bunu eləməli 100%. Onu da Heydər Əliyev xatirlisin çıxdı nə dedi? Dedi ki, əşi, bu hüquqdur da, bu cəmaatı niyə çağırırsınız seçkiyə? Özü bilə gələcəkmək. Bir ölkə başçısının bu sözü deməyə nə qədər... Nəsə, buyurun, buyurun. Deməli, hal-hazırki dövrdə mən elə başa düşürəm ki, kimliyinə asılı olmayaraq dövlətin başına gəlmiş yeni adam kimsə iki şey eləsə, bir hüquqda prokurorla vəkilin səlahiyyətini bərabər eləyə, yəni onların hüquqda bərabərdir, qanunda bərabərdir. Bir ya bir də seçkiyə gəlməyənləri İstənilən cüzü məbləğd olsun, cərməyəsə hamısı gələcək. Bəli. Və ətrafda olan seçki dairəsində olan adamlardan təşəkkürlər. Artıq birlikini salmaq mümkün olmayacaq. Çox zor, təşəkkürlər. Üçüncü də, bu seçki birliklərinin istənilən o yeşiyi tökəndə, o saat bildirir ki, orada cəmi 50 birliklərin atılıb, yerdə qalanı belə yağ kimi axır gedir dəstə-dəstə. Görürsən, varaqlar axır. Bilinir ki, hamısı saxtadır. Oldu. Sağ olun. Çox sağ olun. Təşəkkürlər. Alo. Axşamınız xeyir, Qurban bəy. Aqibətiniz xeyir olsun. Buyurun. Vaxtınızı çox almayayım. İstəyərdim ki, yarım dəqiqəli bir rəvayət danışım. Buyurun. Hər şey özünə aydınlıq tapsın. Demək, qədim zamanlarda, yəni Peyğəmbərimizin vəfatından sonra onun yaxın əsabələrindən biri Bəsrə şəhərinə səfər eləyibmiş. Həmin şəhərin də axsaqqalları bunu karvanın qarşılayıblar, yemləyiblər bunları qəşək, deyiblər ki, bizim sizə sualımız olacaq. Bu da deyib ki, buyurun. Deyir, Peyğəmbər sallallahu aleyhi və səlləm demişdi ki, namaz qılsaz, oruç tutsaz, xüm zəkat versəz, əlinizi göydən qaldırıb Allahdan nə istəsəz, Allah da Allah sizə verəcək. Deyir, bəli, elə də demişdi. Deyir, bəs yaxşı, bizim bu Bəsrə şəhərinin cəmaatı niyə görə namaz qılır, oruç tutur, xüms veririk, zəkat veririk? Niyə görə, deyir, bəs əlimiz də göydədir, Allah da Allah bizə heç nə vermir? Deyir, hə, deyir, sizdə 10 dənə cəhət var ki, onlar çatışmır. Deyir, siz Allahın Quranını oxuyursunuz, amma orada yazılanlara düzgün əməl etmirsiniz.
Değilsiniz Allah'ın namazını kılırsınız. Ama şeytanla dostluk edirsiniz. Seher tezden duran kimi birbirimizin gıybetini kırırsınız. Meyitleri bastırıp ondan ibret. Yani bunun ibret almırsınız. Bunun kimi çok bir şeyler değil. Yani Aygut Kurban Bey. Azerbaycan'da seçkilerde istiyor. Harada olur o. Seçki müqəddəsdir. Müəllim sənəti de müqəddəsdir ümumiyyətlə. Onlar indi de qınayırlar ki dövləti niyə görə bəs yaxşı bizim maaşlarımız azdır. Ama özleri de həmin prosesin içərisində iştirakçılardılar. Bəli. Təşəkkürlər. Sağ olun. Çox sağ olun. Var olun. Təşəkkürlər. Dostlar, icazə verin belə eləyək də. Yenə zəhlər gəlir. Alo. Axşamınız xeyir Urban Bey. Ağabeyiniz xeyir olsun. Urban Bey, mən qulaq astım. Çox diqqətlə qulaq astım. Mən sizin mövqeyi izah elədiniz. Mən belə bir sözlə əlavə eləmək istəyirəm ki, əgər bir ölkənin vətəndaşı, əgər o deyirsə ki, haradasa, İlqar bəyin dediyini deyirəm, o ay bu düzdür, o düzdür, o eləmir, bu eləmir. Belə deyil, Azərbaycanın konstitusiyası var. Konstitusiyaya göre de her bir vətəndaş öz hüquqlarını bilməlidir, öz hüquqlarını yerinə yetirməlidir. Sən əgər seçkiyə yol vermək istəyirsənsə, düz seçkiyə, sən onu eləmirsənsə və sənin vicdanın ona imkan verirsə ki, bugün sənin üstündəki bir əl səni hansısa bir səhv yola aparırsa, sən olursan bir nömrəli hüquq pozuntusundan, bir nömrəli cinayətkarsan, dövlətinə görə, dövlətin quruluşuna görə, konstitusiyanın əsasında sən dövlətə qarşı cinayət aparsan, belə cinayət hətlər bağışlanılmamalıdır, bu bir. İkincisi, qadın ya kişi, fərqi yoxdur, orada müəllim kişilər də var. Onların hər biri bunu eləyirlər. Bunlar üz deyil, belə olmamalıdır. İnsan öz hüquqlarını bilməlidir. Konfutsiyanın belə bir aforizmi var ki, Rus dilində deyil, Azərbaycan da deyil. Bir yenilmək olmaq istəyirsənsə, birinci növbədə daxildə qorxuya qalib gəl. Əgər insan daxilindəki qorxuya qalib gəlmirsə, o heç bir zaman heç bir düz hərəkət eləyə bilmir. Və ona görə bugün Azərbaycan bugündədir. Qorxu xofu, o hökumətin qorxusu məni tutacaqlar, ballarımın çörəyi olmayacaq, bunu dolandıra bilmirəm, bunu eləyə bilmirəm. Bunun hamısının səbəbi qorxudandır. İnsan gərək bir nömrəli öz daxilindəki qorxunu qalib gələ, qorxuya hökm eləyə. Çingiz Xan Azərbaycanın, Azərbaycan yox, türklərinin ən böyük sərkə, dünyanın ən böyük sərkərdələrindən biri olub. Çingiz Xan deyir, əgər elədin qorxma, qorxursansa etmə, əgər olursa hevsilənmə. Bunların hamısını Quran da deyir, mən sadəcə olaraq Quranın aforizmi siz gətirirsiniz deyə Qurandan ayələr mən demirəm. Yəni bunların hamısı insan əxlaqının ən ali səviyyəsidir. Biz bunlara yol vermişsə, biz bunları hansısa kiməsə bağışlayırsa, deməli bu bizim özümüzün günahımızdır. Bunun üçün hökumət ayna bilim kimsə də sən birinci özün hüququnu qoru. Onlar düz yola verirler. Eşk olsun, eşk olsun. Ondan sonra başka şey olur. Çok yani bunun hamısını sosyal problemlere bağlamak yok. İnsanlar bir nömrəli öz üzerinde işte. Bəli, mənəviyyat məsələsidir. Bəli, bəli. Bəli. Eşk olsun, sağ olun, çok sağ olun. Burada məndən Raminə Bakılı soruşur ki, kızımız, Qurban bəy, əgər rejim dağılsa, siz prezident kürsüsündə kimi görmək istəyirsiniz? Çox ciddi sualdır. Xalqın seçdiyi istənilən adam ora layiqdir. Xalq kimi seçəcəksə və onu görəcək prezident. Alo. Salam əleyküm. Əleyküm salam. Azərfərdan bəy. Bəli, bəli, buyurun, siz efirdəsiniz. Axşamınız xeyir Qurban bəy. Əlbəttə xeyir olsun. Hörmətli tamaşaçılarım, əziz xalqım. Mən bir şey qeyd edim ki, buyurun. Mənim atam, ata nəslim müəllim olub. Atam 46 il müəllim işləyib. Və bir müəllim övladı kimi, ailəmdə bir müəllimin olduğu bir insan kimi ona demək istəyirəm ki, hər şey bizim özümüzdən asılı. Yəni, bugün cəmiyyətdə olan məktəbdən tutmuş hər bir istənilən bir sistemə nəzər saldığıda, orada olan saxtakarlığı gördükdə, onu demək olar ki, müəllimləri haradasa qınamaq olmaz. Mən bayaq orada yazılarda, yazı pəncərəsində də qeyd etdim. Mən evdə o həmin saxtakarlıqlara qoymamışam ailəmdə yol versinlər. Amma o, onu edən, ona məcbur olan müəllimləri minlərlə müəllimi qınamaq lazım deyil. Cəmiyyətdə ona təhrik olunan müəllimləri ondan qınamaq olar ki, o cəmiyyət nədən hələ formalaşıb? Məktəb direktorları, orada olan rayon icra hakimiyyətlərinin
ona sövq elətdi, o həmin saxtakarlığa sövq elətdirən həmin müəllimləri, həmin strukturu, onu qanamaq lazımdır. Tək müəllimləri yox. Bu qədər. Sağ olun. Sağ olun, sağ olun. Təşəkkürlər. Bu da bir mövqeydi dostlar. Yenə Bakıdan kimsə zəng gəlir. Alo. Axşamınız xeyir, Qurban bəy. Aqibətiniz xeyir olsun, buyurun. Qurban bəy, mən bu seçkin saxtalaşdırılması ilə bağlı fikirlərim var. İcazənizdə mən onu bildirmək istəyirdim bağımıza. Buyurun. Az öncə qeyd etdiniz ki, Heydər Əliyev vaxtı ilə demişdi ki, seçki vətəndaşların hüququdur, istəyərlər, gələrlər, istəyərlər, gəlməzdir. Çıxışı var. Birinci saxtakarlıq burada. Ondan sonra seçki ərəfəsində yadınızdadırsa, fikir vermişsinizsə, hər dəfə müxalifət seçkini boykot edir. Və vətəndaşlara müraciət edir ki, seçkilərdə iştirak etməyin. Və bunun nəticəsində kütləvi surətdə vətəndaşlarımız seçki məntəqələrinə getmirlər. Mən Azərbaycan xalqına və xüsusən də Azərfreedom tamaşaçılara bu məqama diqqətli olmaqlarını xahiş edirəm. Vətəndaşlar seçki məntəqələrinə getmirlər. Fərz eləyək ki, bir məntəqədə, bir məntəqənin ərazisində 1000 nəfər, tutaq ki, sakin var. Bu 1000 nəfər gəlib orada səs verməlidirlər. Və müxalifətin çağırışı ilə də bunun bir 700 nəfəri getmir. Bunun nəticəsində həmin o müəllim və müəllimə heyəti və dövlət büdcəsindən maliyyələşən, məsələn, JEK-in işçiləri bundan səmərəli istifadə edirlər. Vətəndaşların seçki məntəqələrinə getməməsindən istifadə edirlər və onların səslərini oğruyurlar. Həmin məntəqədə tutaq ki, 100 min nəfərdən 200 nəfər gəlirsə, 800 nəfər gəlmir. 800 nəfərin səslərini oğruyurlar öz xeyirlərinə və seçki baş tutmuş sayılır həmin məntəqədə. Getsələr nə olacaq deyirsiniz? Bəli? Getsələr nə olacaq, onu deyin, o variantı. Baykot eləmədilər, 1000 nəfər getdi seçkiyə, nə eləməlidir? Ona görə ki, bunun tək saxtakarlığı, saxtakarlıq MSK-də getmir. Bunlar ki, zəncirvari bir-birinə bağlıdır. Müxalifət də burada, o baykot edən müxalifət də burada onların da əməlləri var. Bu bir. Ona görə bütün vətəndaşlar, hər kəs öz səsini oğurlanmalıdırlar. Ay mənim xalqım, bir şey başa düşmək lazımdır ki, nömrələnmiş bulletin olur. O bulletindən hər məntəqədə 1000 nəfər, 1000 dənədir. Tutaq ki, mən şərti rəqəm deyirəm də, 1000 dənədir. O 1000 nəfər hər kəs gedib öz bulletinini imzalayıb, bulletini açsa, artıq orada bütün bulletinlər istifadə olunmuş sayılır. Orada seçkinin saxtalaşdırılmasının qarşısı alınır. Ay qardaş, izah eləyəcəm indi. Çox sağ ol, təşəkkürlər. İcazə verin, diqqətlə qulaq asın. Qardaş danışıb elə bilir ki, hamı gedib orada biletini alacağız, deyirsə, ay ki, bir şey bilin, mən istəyirəm, xalqımız bilsin nə baş verir. Bunlar seçki keçirmirlər, bunlar saymırlar. Güya indi hamı gözsə, səs verirsə, nə olacaq ki? Bunlar protokol oxuyurlar, Bu adamın protokolu əvvəldən hazırdır. Heydər Əliyev o vaxtı, hətta Mərkəzi Seçki Komissiyasının nəticəsini gözləmədən, özü çıxdı, həyatsızcasına dedi ki, 76 vasitə toplamışım mən. Bunlar belədirlər, bunlar şey saymırlar, bunu. Amma biləsiniz ki, mən bu rejimin vaxtında istənilən seçkinin əleyhinə olmuşam, seçkidə iştirakın əleyhinə olmuşam, baykotun tərəfdarı olmuşam, lakin diqqətlə qulaq asın, bunu indiyə qədər orada imkan verməyiblər, Bakıda olanda imkan verməyiblər də mən dediyim ideya xalqa çatsın. Bu barədə mən məqalə yazmışam, müsahibə vermişəm. Bülletinləri talan şüarı ilə getməliyik seçkiyə. Baxırın zəfədə, məsələn, müzakirə olanda demişəm məsələn, hamıya. Ki, bülletinləri talan şüarı ilə getməliyik seçkiyə. Nə deməkdir bülletinləri talan? Bugünə qədər Azərbaycan müxalifəti əsən vətənlər, Avropa Məhkəməsinə Azərbaycanda seçkinin qanunsuzluğunu subut eləmək üçün bir dənə də olsun subut təqdim edə bilməyib. Yanına hərə gedib, bu da bunların artıq, mən indi çox şey dərinə getirmək istəmirəm hələ ki, özləri maskaları çöçü gəlirlər yavaş-yavaş. Nişan yavaş gəlirlər. Bir az da görəcəksiniz. Bunlar deyəsən danışıblar, elə belə gəl iştirak elə, mən istədiyim edim, sən də getirir Avropa Məhkəməsində hərdən 15 bin, 50 bin, 55 bin al, kevbucə yaşa. Deməli, fərdi adamların namizətləri, hüquqların müdafiəsi ilə bağlı verirlər məhkəməyə. Amma soruşuram, prezidentliyə namizət, onlar o parlament seçkilərində baş verir. Prezidentliyə namizətlər.
2003'de İsa Qəmbər qalib gəldi. Seçkinin nəticəsinin tanınmaması ilə bağlı, öz hüquqların pozulması ilə bağlı Avropa məhkəməsinə getdi mi? Fikirləşirsiniz bu arada. 98-ci ilə Etibar Məmmədov qalib gəldi. Onda biz Avropa Şurası üzvü deyilik deyə gedə bilməzdilər. Amma 2003-cü il, 2013-cü ildə Azərbaycan müxalifətinin vahid namizədi var idi. Güya bax, qalib gəldi. Ona görə xalq müxalifətin namizədinə səs vermədi ki, güya müxalifətin namizədi keyfiyyətli adamdır. İndi aydın olur ki, elə yaxşı kələn olmuyor. Bunlar seçilsəydi, lap solarcıymış. Amma xalq bu rejimdən o qədər bezibdi ki, iti də, pişiyi də, kengurunu da. İlham Əliyevindən alternativ ver, Azərbaycan xalqı itə də, pişiyə də, kenguruya da səs verər. Niyə? Bunu istəmir ona görə. Kengurunun gələcəyini bilməsə də nə olacaq? Bunu artıq bilir, bezib bundan. Bura yığılıb. Bilir ki, bir insan xisləti bundan artıq şərəfsiz ola bilməz. Bundan artıq alçaqlıq edə bilməz. Ona görə kim olsun alternativə səs verəcəklər. Amma Cəmil Həsənli Avropa Şurasına getdi mi? Avropa Məhkəməsinə. Soruşun əsən vətənlər. Buradan mən Azərbaycanda müxalifət partiyalarının bütün sıravi üzvlərinə, rəhbərlərinə yox, sıravi üzvlərinə müraciət edirəm. Siz yorulmadınız ailənizi belə dilənçi gündə saxlamaqdan. Siz yorulmadınız rəhbərinizdə nökərçilik eləməkdən. Onu bunu söyün, ona da böhtan atın, nağıl danışın. Yorulmadınız? Bəs öz gələcəyiniz yoxdur. Nə vaxt ayrılacaqsınız siz? Niyə soruşmursunuz ki, bugünə qədər Cəmil Həsənli, sən nəyə qalib gəlmişdin sən? Niyə Avropa Məhkəməsinə aparıb işi vermədin? Udmadın, subut edə bilməzsiniz ki, 2013-cü ildə prezident seçkiləri nəticə saxtalaşdırılıb. Niyə? Çünki subut qoya bilmirlər ortalığa. Ona görə də mən dostlar həmişə təklif eləmişəm ki, gəlin xalqı çağıraq seçkiyə, hamı getsin seçkiyə, götsün bülletenini, qutuya atmasın, qoysun cibinə, gətirsin, versin müxalifət partiyalarını. Yığaq, onları gözləyək görə elə. Bu hökumət neçə faiz elan edir. Sənin bülletenin məndədirsə rəsmi, adamlara verdiyin bülletin, sən nə rəqəmi elan edəsin? Və biz onları çıxadaq, reçikadan aparaq qoyaq Avropa Məhkəməsinin qabağına. Çəkək onun videosu şəkillərini ki, 2 milyon, 3 milyon da məndə bülletin var. Haradan da bülletinlər? Eləmədilər. Bunlar belə bir təklif edirlər ki, boykot edir, oturuq evdə. Nə oldu? Başa düşmədim. Nə əhəmiyyəti var? Bu nə tərəf siyasətdir? Bu nə tərəf boykotdur? Anlamadım mən. O zən gələni olan düz deyil. Getmişsən seçki, olsa bu Heydər bunu istəyir. Deyirlər, deyir seçki hüquqdur. Nəyə gəl, cəmat gəlməsin, lazım deyil. Mən də deyirəm ki, gedə seçkiyə deyirdim. Da indi seçkiyə getməyəcək. İlham Əliyevin özünü, xalqın gücünü aşdırmaq lazımdır. Əslən vətənlər hamı bilsin, hazırlaşın. Bu rejimi seçki yolundan aradan qaldırmaq mümkün deyil. Artıq bax, sömadı. Yalnız və yalnız kütləvi xalq hərəkatı ilə, azadlıq hərəkatı ilə bu işi bir həll eləməliyik. Başqa yolumuz yoxdur. Ona görə də xahiş edirəm, kömək eləyin. Kömək eləyin durmadan bizə, mən bu televizyonu böyüdüm. Abunə sayını artırın. Tezliklə 100 minə çataq. Paylaşıb edən tez-tez. Sizdən xahiş edirəm. Bugün YouTube-da bilmirəm, bəyənmə nə qədərdir. Yaydınız yoxsa yox. Bu söhbətləri mən elə belə eləmirəm. İlqar bəy səhəti ilə məşğul. Alo. Alo. Bəli, bəli, buyurun, efirdəsiniz. Alo. Bu söhbətləri... Siz dedim axı, söndürün. Zəng eləməmişdən qabaq, televizorunuzun və kompüterin səsini kəsin. Alo. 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 Bəli, buyurun. Salam Qurban bəy, axşamınız xeyir. Salam əleyküm, aqibətiniz xeyir. Mən bir müəllim ailəsində böyümüş bir insan kimi bu barədə sizlə söhbət eləmək istəyirəm. Buyurun. Cəvzənizlə. Buyurun, buyurun. Bir qısa detalı xatırlatmaq istəyirəm. Yəni, uşaqlığımdan, atamdan gördüyüm bu tərbiyəni. Evdən yemək qoyulurdu. Müəllim, yəni bilirsiniz də, məktəbdə günorta naharını eləmək üçün. Amma geri qayıdanda nə o klok, nə o banka, o qab geri qayıtmırdı.
evde bunun üstünde söz söhbət olurdu. Niye? Səbəbini də söyleyeyim size. Atamın o kəlməsi heç unutmurdum mən. Deyir ki, mən evə qayıdanda, məktəbdən çıxanda əli boş çıxmalıyam ki, görsünlər ki, məktəbdən nəsə götürüb evə aparmır. Yəni, təmiz çıxır. Məktəbdən əli boş, təmiz evə qayıdır. Və bu götürdüyü şeyi evə gətirmirdi. Bunu heç mən unutmuram. Yəni, bu qulağımda sırğa kimi qalıb. Və siz çox gözəl bu qınaq obyektinə çevirirsiniz müəllimləri ki, əgər onlar, bəzi yoldaşlar bayaq dedi ki, qınaq eləməyin, bilmirəm nə, əgər müəllim məcburiyyət halında, hansısa bir məcburiyyət halında xalqın səsini oğurluyursa, kiməsə verirsə, demək belə çıxır ki, onlar öz tələbələrinə bu nümunəni göstərir ki, sabahlar siz də sıxıntıya düşəndə vicdanınızı satın, yeri gəlsə özünüzü satın, yeri gəlsə bilməm neyini. Yəni bu nümunəni göstərirlər tələbələrə, yəni belə yetişdirirlər nəsli. Siz çox düzgün onları qınaq obyektinə çevirirsiniz və bu müəllimlərin verdiyi, tərbiyə verdiyi nəsildir ki, bu günləri bizim başımıza bu oyunlar gəlir. Bəli, çox sağ olun, təşəkkür edirəm. Eşq olsun, çox sağ olun, təşəkkürlər. Burada Vüqar Abbasov yazdı ki, Qurban bəy, bəs o bülleteni necə çıxaracaqdı məntəqədən? İzeylə zəhmət olmasın. Qoyursan ki, o sağ soladı, atadı gedəcəm üstünmüş ki. Necə çıxaracaqsan ki? Hə, yox, deməksə polis imkan verməyəcə. Polis kimdir ki, sən müdaxilə edilir. Bülleten mənimdir, götdüm, qoydum, girdin oraya içi ara, qutuya. Əvvəldən özümdən başqa bir kağız gətdim. 1000 dənə yolu var, o çıxartmaq problem deyil. Gəldi deyək ki, min adam dayandı hamı orada o növbəyə. Hamı götürür talan eləyir. Deyirik, polis yapdı deyək ki, atmıram, acəm eləyirəm, mən bir tərəfəm, atmıram qutuya. Alo. Bilirsiniz, belə bir şey var, tendensiya var Azərbaycanda ki, ay geçməsək seçkiyə. Asım Mollazadə ilə Fənah Hüseyin ikisi bir yerdə Nəsimiz Seçki Dairəsindən verilmişdi namizədliyini deputatı, bilmem neçə bundan qalma, Bakı dedim onda. Mən özümlə bərabər olmasız da bir ailəmdə, bütün qohum əqrəbəmdə, hamımız Nəsim rayonundayıq və orada mənlə bərabər bəlkə də bir 100 nəfər adam, 100% əminəm ki, Pənah bəyə səs verdilər. Nəticədə kim oldu? Asim Mollazadə oldu. Yəni o seçki saxtalaşmasının baykotdur, seçki git. Sizin axırıncı sözünüz bu oldu ki, bəli, seçki yolu bizə aid deyil. Bəli, bəli. Üsyan yenə də üsyan. Bəli, bəli. Başqa yol yoxdur. Xalq üsyan etməsə öz azadlığını bunu da başa düşmək üçün bir nömrəli qorxuya qalib gəlmək lazımdır. Heç bir qorxu yoxdur. Xırıldamaq nə deməkdir? Şəhid kəmərin belinə bağlayıb özün yandırmaqdansa o özünü canından bezən özün yandırmaq da geçsin gitsin bir idarənin içində idarəni partlasın, terör eləsin, hökumət zərziyə gəlsin, lərziyə gəlsin, özün yandırır, məhv edir. Yəni, mən belə çağmışlar eləmək istəmirəm. Yox, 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 qətiyyən. Terror ən murdar cinayətdir və biz bir nəfər hamımız onun əleyhinə olmalıyıq. Şunu kəsmir ki, bunu eləyincən, ged onu elə, amma terrordan bunlar şey yoxdur, bəli, mən yəni belə çağırış İnsanlığa qarşı ən böyük cinayətdir. Özünü yandırmaqdandırsa, nəyəsə bir xeyir iş görsün. Yox, yox. Məsə, onların Allah özləri bəlasını versin. Sağ ol, çox sağ ol, sağ ol. Dostlar, burada bir şey deyim, mən yaxşı mövzə qardaş toxundu. Deyir, hamımız deyir istifa o sözü ki, aşı intihar evi özü öldürüncə gedirə, frankiyası öldür, get də. Bu, bizizlə ilə bağlı belə deməyiniz. Bu, intihar psixologiyası başqa bir şeydir. İntihar eləyən adam sizdən intiqam almaq üçün özünü öldürür, hökumətdən yox. Dostlar, əzizən vətənilər, aylın, intihar eləmək istəyən adam ərindən, qaynanasından bezib deyə özünü öldürür. Sizin tərəfinizdən kömək görməyib, cəmiyyətdə tək qalır, banka borcunu verə bilmir, haqqını qoruya bilmir deyə tək qaldığına görə, siz onu tək qoyduğunuza görə özünü öldürür. O özünü öldürəndə biz nə deyir özünə? Deyir, bir namusda bizə deyir, ha, mən öldüm, gedirəm. Siz ki, mənə vaxtında kömək eləmədiniz, həmrəy olmadınız mənlə. Deyir, gedin, zano çıxsın, ilham sizi minsin. Başa düşdünüz mənə? Bu, intihar psixologiyasıdır. Psixologlar əla bilirlər. İntihar edən adam cəmiyyətdən narazı qaldığına görə, cəmiyyətdən, ətrafından, məsələn, gəlin özünü atır şeydən, bu da İlham Əliyev neynəsin ki? Onu əriyə qaynası bezdirir, atır. Niyə? Özümü öldürədim, səni tutsunlar. Çünki başqa özü mübarizə apara bilmir. Ancaq bu bir psixoloji haldır, onu bilin. Ona görə də ay özü niyə yandırırsa, bu neyə qətiyyən? Biz
Milletimizi özün yandırma bahsutsun. Gerek birleşek. Alo. Alo. Bəli, bəli. Axşam xeyir bəbə. Aqibətiniz xeyir olsun. Azər Fridun tamaşaçıları, izləyiciləri. Səbuy Qazaxıstandan zəng eləyir, sizi narahat edir. Eşk olsun Səbuy bəbə, buyurun. Mən də söhbətə qulaq astım. Mən belə başa düşürəm ki, söhbət bu gecə seçki problemlərlə getmir. Ümumiyyətlə, mən belə başa düşürəm ki, fərdi problemlərdən. İctimai əxlaqdan söhbət gedir, fərdi yox, ictimai əxlaq. Necə? İctimai əxlaqdan söhbət gedir. Əxlaq söhbəti. Doğru deyirsiniz, mən sizinlə tam haqlı, tam razıyam ki, hər bir şəxsiyyət, hər bir fərd öz şəxsiyyətinin mənliyinə cavab verməli, qorumalı, vətəndaşlıq borcunu yerinə yetirməlidir. Hər bir şəxs Azərbaycan xalqının bu dəqiqə hal-hazırda problemi ondan ibarətdir. Valla dostlar, qardaşlar bir yerdə oturub açıq söhbət edə bilmirlər. Böyük problemdir. Etibar qalmayıb. Heç kim qardaş-qardaşa etibar etmir. Ən böyük problem, bizim xalqımızın ən böyük problemi budur. Parçalamaq, ailədən parçalamaq. Bu böyük problemdir. Mən də Qazaxıstanda yaşasam da, mən Azərbaycanda oluram. Çox sağ olun. Mən baxıram ki, söz demək istəyirsən, sözünü kəsirlər. Demək olmaz, danışmaq olmaz. Problem budur, bundan ibarətdir. Yəni ki, parçalayıblar, daxildən parçalayıblar. Birləşəcəyik tezliyindən, darıxmayın. Birlik lazımdır, birlik lazımdır. Buna görə hər bir şəxs özünə görə zabitə taşımalı, ailəsi qarşısında, vətən qarşısında. Söhbət bundan gedir. Eşk olsun, çox sağ olun. Qeyd edirsiniz, siz deyirsiniz, qadın fəth olaraq bir ana kimi demirik, bir qadın kimi demirik, bir fəth kimi. Gördüyü işə görə məsuliyyət daşıyır. Çox sağ olun. Sağ olun, çox sağ olun. Təşəkkürlər. Dostlar, zəngi xarş edəm, diyandırın, çevirəm, üzü görəndə adam narahat olur, as ben bilmirəm. Alo, axırın zəngi qəbul edəm, xarş edəm. Aqibətiniz xeyir olsun. Sabah davam edəriz əhləri. Buyurun. İlqar bəy, bu İlqar bəyin bu müxalifətlə bağlı fikir bildirdi. Dedi, birləşmir filan bəs məkan. Mən də demək istəyirəm ki, yəni müxalifət birləşməyəndə biz öz namusumuzu, qeyrətimizi, vicdanımızı ayaq altına atmalıyıq. Həmin o dırnaqarası müəllim və müəllimələr bugün şəhid analarının küçələrdə, qışın ayında bu soyuq havalarda küçələrdə qalması, qapı-qapı düşmələrinə necə baxırlar? Səbəbkar olar dedi, bəli. 200 nəfər siyasi dustaq var. Bayram Qiyasın anasının gözünün içinə baxsınlar. Bəs onlar ana deyirlər. Çox sağ olun. Sağ olun, təşəkkürlər. Dostlar, bir sual verəcəm, buna da cavab verin, yekunlaşdıraq. Onsa deyim ki, icazə verin, mən bugün tez gedirim. Çünki Allah bu İngiliz dövlətinin bayrağını verəsin, İngiliz xalqını Allah canını sağ eləsin. Öz hesablarına bizə burada pul verirlər, indi bugün mənə ev də veriblər. Mən təcili köçməliyəm o evə, o da şeyşi almalıyam, heç də yoxdur. Görək, stəkən zirə alam ki, ibarəbələ özümüzə baxaq. Dostlar, haqqınızı hal edəyin, xeyli vaxt edirmişsiniz, amma istəyirəm bir şey soruşam. Birdən bu internet kəsilsə, birdən telefonlar ləv edilsə, bizə burada mən deyirəm, bizə burada pul verirlər, burada bir nəvə yazır ki, ona söz deyirəm, bizə pul verirlər. Qaçqınlara çörək pulu verirlər, dostlar. Siz orada qasqınız, mən də burada qasqına 70 manat pul verirlər bunlar ki, acından ölməyəsən. Nəsə, əsən vətənlər, birdən bu telefon ümumiyyətlə mövcud bütün münasibətlər əlaqə başlara kəsilsə, xalq olaraq biz necə birləşməliyik? Xarş edin, bu barədə düşünün, sabah bu mövzu ilə bağlı başlayacaq danışmağa. Fikrim çatdı mı? Bir anda hesab edək ki, kosmosdan bir nəsə gəldi və bütün əlaqə vasitələri kəsildi. Biz Azərbaycanlılar, Azərbaycan vətəndaşları həmrəyliyə necə nail olmalıyıq, hansı üsullarını, hansı metodlarını, necə eləməliyik? Necə bilməliyik, hara yığışaq, necə yığışaq, hara toplanaq, birbirimizə necə xəbər verək? Nə telefon var, nə internet var, nə televizor var, heç də yoxdur.
Oldu mu? Geceniz xeyrə qalsın, az zəhmətənlər. Düşünün. Sabaha qədər çox xahiş edirəm, hamı düşünsün. Amma paylaşım etməyi, hər bir adam özü ilə bir abunəsi gətirməyi unutmasın. Biz Azərbaycanda 100.000, 200.000 canlı dinləyici olana qədər çalışmalıyıq ki, xalqımıza günlərin bir günü bir söz deyək ki, qalxın ayağa. Artıq vaxtı yetər. Biz hazırıq. Ta o vaxta qədər biz bütün qüvvələrimizi qoruyub saxlamalıyıq. Ayrı-ayrı provokasiyonlu, lokal, yerli toqquşmalara imkan verib, hakimiyyətə bəhanə verməməli ki, basıb əzib yenidən o xof mexanizmini bərkisinlər. Oldu mu? Təşəkkürlə, gecəniz xeyirə qalsın. Allah sizi var eləsin. Özdə yaxşı baxın ki, sabah saat 20.00-da yenidən görüşəcəyik. Hakimiyyət mütləq dəyişəcək. Bunun yerinə bundan ləyəqətli, sizə layiq olan bir hakimiyyət gələcək və Qarabağda qeyd şərsi geri qaytaracaq. Güzəşdən söhbət gedə bilməz. Nə Rus ordusu bura ayaq qoya bilər, nə Belarusiya. Bura İlham Əliyevin dədəsinin bostanı deyil ki, istədiyi kimi onunla rəftar edir. Gecəniz xeyirə qalsın, sağ olun.